Cavab eləyəcəm. Borc kimi yazdıram. Mən özür istəyirəm, linkdən də oxumuşam. Demək, təhsil verilən da davranış qaydalarında. Mən də keçən time hüqum almışdım. Time. Bəli. Orada da var. Tamam. Başlayaq. Başlayaq. Birinci sualı verəcəm. Səkinə müəllim, birinci sizdən başlayaq müəllimə. Birinci sualı sizdən başlayaq. Müəllimin etik davranış qaydalarına, ümumiyyətlə hər bir müəllim verilmiş olan etik qayda, davranış qaydalarına əməl etməyə məcburdurmu, borcludurmu? Borcludur, yaxşı. Müəllimin etik davranış qaydaları deyiliksə, nəyi nəzərdə tuturuq müəllimə? Etik davranış qaydaları deyiliksə... Buna nələr daxildir? Etik davranış qaydalarını, yəni prinsiplərini. Aha. Müəllim vicdanlı olmalıdır, mədəni davranış olmalıdır, müəllim qərəzsiz olmamalıdır. Düzdür, öz peşəsinə qarşı qərəzli olmalıdır. Amma şagirdlərə qarşı qərəzsiz olmalıdır. Yaxşı. Müəllimə, sinifinizdə daxil olubdur. Məsələn, müxtəlif etnik tərkibə malik. Olsun ki, məsələn, tutaq ki, iki ölkə arasında müharibə oldu. Hər hansı bir ölkəni, məğlub ölkəni. Digər səslər bağlayaq müəllimlər. Səslər sonra qaranlıq qalır. Digər ki, laf verməyən müəllimlər səsləri bağlasın. Xahiş edirəm. Deməli, tutaq ki, deyirik ki, Nur müəllim, səs bağlayaq, zəhmət deyirsə. Hə, məsələn, deyirik ki, müəllimə, tutaq ki, iki dənə müharibə edən ölkələrdən məğlub olan ölkənin və yaxud da ki, məsələn, biz bilirik ki, Türkiyədə zəlzələ baş vermişdi, çox böyük bir fəlakətə səbəb olmuşdu. Onlardan və yaxud da, məsələn, digər müharibə edən ölkələrdən hər hansı birinin sığınacaq kimi Azərbaycanda onlara, belə deyək də, qucaq açdıq, gəldilər, məskunlaşdılar. Biz onlarda... Biz onlara, indi sinifinizə daxil olub hər hansı bir şagird başqa bir ölkənin nümayəndəsi. Təbii ki, belə deyim də, öz ölkəsindən yaşadığı şəraiti birdən-birə eyni şəraiti görə bilmir də. Geyimində mi, danışığında mı, hərəkətlərində mi, milli məcburiyyətimizdə istənilməz üstə düşmür axı. Fərq olacaqdır. Şagirdləriniz arasında bu kimi fərq, məsələn, yaradan halları gördüyünüz təqdirdə, siz də göz yumsanız, hansı prinsipi pozmuş olarsınız? Bu, məlum, qərəzsizlikdə idi, amma... Bəli, qərəzsizlikdə idi. Qərəzsizlik nədir? Yəni, birginə, mənsubiyyətinə, dilinə, cinsinə, sosial mənşəyinə, dininə, mənsubiyyətinə elə bil ki, fərq qoymamalıdır da müəllimə. Bəli, doğrudur, doğrudur. Və yaxud da müəllimə, belə deyim də, başqa bir sual verim sizə. Məktəblərə tez-tez jurnalist adı ilə, belə deyim də, heç jurnalist səlahiyyəti olmayan şəxslər gəlir. Bir də görürsünüz ki, həmin bu barədə sizdən məlumat almağa çalışır. Gəldi, daxil oldu. Sizin məktəbin kollektivi, direktoru, özünüz və yaxud da sinifiniz məktəbdə olan mövcud vəziyyətlə bağlı əlaqədar olaraq məlumat əldə etməyə çalışdı. Siz ona verdiyiniz cavablar hansı formada olmalıdır və hansı prinsipi gözləməlisiniz? Mənimə bir dənə bunu düşünün, cavab verəcəksiniz. Səbirli olun, düşünün. Aferin, mənimə. Dəqiq, düz əzbərləmişəm, amma dəqiq bilmirəm. Etnik qaydadır, deməli, ictimai etimadaydı ya da loyallıqdaydı. Çünki onlar ikisi də bir-birinə bənziyir. İctimai etimad, bir də loyallıq deyir, düzdür. Jurnalistə düzgün şəkildə məlumat vermək nə olacaq? Etimad ola bilər. İctimai etimad, bəli. İradə məmə səsi bağlayaq. İradə məmə səsi bağlayaq. İradə məmə səsi bağlayaq, zəhmət deyilsə. Səklə məmə, siz mənə cavab verin görək. Siz mənə cavab verin görək, məmə. Bəs məmə, müəllim öz
deyirik ki, nümunə rolu oynayır da cəmiyyətdə davranışı ilə, əməli ilə, hərəkəti ilə, çıxışı ilə, ümumiyyətlə cəmiyyətdə bir belə deyək də ornament rolu oynayır. Cəmiyyətin görən gözüdür. Həm şagirdlər üçün, həm valideyn üçün, həm də belə deyək də təhsilimizi bəzəyən bir imicdir deyək də. Müəllim mütləq şəkildə xarici məsələn, görkəminə, geyiminə xüsusi fikir verməlidir. Həmişə səliqəli olmalıdır. Bu hansı prinsipdir? Elə etik davranış qaydalardır məncə. Mədəni davranış. Mədəni. Etik davranış qayda ümumi qaydanın adıdır. Bu mədəni davranış qaydasıdır. Məsuliyyət. Mədəni davranış bu da olur. Bəli. Olacaq. Peşəkarlıq fərdi məsuliyyət deyil. Xeyr, peşəkarlıq fərdi məsuliyyət o demək deyil. Yalnız mədəni davranışı götürür. Xarici görkəm, geyim, bunlar hamısı bir-birinə əlaqədar olmalı. Çalışqan, intizamlı, təşəbbüskar olmalıdır. Bunlar hamısı bir-birinə əlaqədar olarsa, mədəni davranış prinsipinə əməl etmiş olur. Yaxşı. Üzr istəyirəm. Bir də bir sual verəcəm. Deməli, deyir təhsil haqqında qanun, deməli 2012-dən 2015-ə qədərdir də. Fəaliyyət planına uyğun olaraq hazırlanıb 2012-2015-ci illər arasında, bəli, korrupsiyaya qarşı 12-15-ci illər arasında milli fəaliyyət planına uyğun hazırlanıbdır, hə. Onu deyirsiniz, yəqin. Amma belə kitablarda 2014-də adlan yazılır. Onu biraz dedim, dəqiqləşdirdim. 2012-2015-ci illər arası. 3 il. Yəni 2014-də gedirdi orada. 12-13-14-15-də. 12 yox, 13-14-15-də. Yəni aralıqda. Bunların arasındadır, bəli, 3 il ərzində. Bəli, çox sağ ol, təşəkkür. Dəyməz müəllimə. Sonra müəllimə sizə sual verin, bir də nədən? Sizə sual verəcəm müəllimin təhsil verənin hüquq və vəzifələrindən. Bunu da vermişdim sizə, məncə. Təhsil verənin hüquq və vəzifələri. Düzdür. Məllimə, hüquq nədir, vəzifə nədir? Hüquq mən müəllim işləyirəmsə, o mənim, yox. Müəllim işləyirəmsə, mənim vəzifəmdir. Amma hüquq, yəni, dərsdə hansısa bir metodu yerinə yetirərəmsə, bu hüquqdur məncə. Hüquq sənin tələb etdiyindir, vəzifə sənin borcundur. Belə deyə bilərik. Bəli, bəli. Yəni, İki sinifə girməmişəm, qədər biləməm, çox əziyyət çəkirəm, bax bundan. Nə edəm mənmə? Hüquqla vəzifə dair? Məsələn, öz-özümə fikirləşirəm ki, bilmirəm də, mənim sinifdə hansı dərslər var, həm də borcum var. Düzdə kitabdan əzbərliyib, amma artıq mənim öz hüquq vəzifələrimizi biləndən sonra inşallah ki, yaxşı olur onda vəziyyət. Yəni, artıq bilirsiniz də hüquqlarınız nədən ibarətdir vəzifəniz. Düz deyil. Sizin sayənizdə. İnşallah, Allah qoysa yaxşı olur. Bəli. Gedirik, məsələn, təhsilimizi artırırıqsa və yaxud da ki, təhsilimizi artırırıq, özümüz üçün nəsə eləyirsə, bu bizə öz hüququmuzda. Vəzifəmiz o ki, biz məktəbin bizə qoyduğu hər hansı bir qanunları yerinə yetiririk də, vəzifə borcumuzu yerinə yetiririk. Bax, belə deyim də, məsələn, normal təhsil şəraiti ilə təmin olunmaq hüququdur, hüququmuzdur, yoxsa vəzifəmizdir? Normal təhsil şəraiti ilə təmin olunmaq hüququmuzdur, yoxsa vəzifəmizdir? Hüququmuzdur, müəllimə. Hüququmuzdur. Şəkli müəllimə cavab versin hələ ki. Şəkli müəllimə, siz cavab versin hələ ki. Şəkli müəllimə, siz buyurun. Deyirəm, normal təhsil şəraiti ilə təmin olunmaq hüquqdur, yoxsa vəzifədir? Hüquqdur. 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 Yaxşı, mükafatlandırılmaq, təltif olunmaq hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmuzdur. O da hüququnuzdur, bəli. Təhsil müəssisəsində vəzifə tutmaq, seçki vəzifələrdə seçmək, seçilmək hüququdur, yoxsa vəzifədir? Mənə elə gəlir ki, hüquqdur, çünki bizim vəzifəmiz müəllim işləməkdir. Vəzifəmiz təkcə ondan ibarət deyil. Məsələn, qanunda nəzərdə tutulmuş digər vəzifələri yerinə yetirmək hüquqdur, yoxsa vəzifədir? Vəzifədir, əgər biz onu borcundursa vəzifəndir də, deyil. Bəli, əgər onu vəzifəsini daşıyırsa, əlbəttə ki, vəzifədir.
Yaxşı, etik davranış qaydalarına, pedaqoji etikaya, əxlaq normalarına riayət etmək hər bir təhsil verənin hüququdur, yoxsa vəzifəsidir? Nədir Məncə, yəni? Nədir? bu Vəzifə, mənim vəzifəmiz. vəzifəm Etik onu davranış yerinə getirmək qaydalarına əməl etmək vəzifəmizdir, bəli. İş üsullardır, bir bir forması o iş üsullardır. Dərsdə tətbiq etdiyimiz iş üsulları. lazım. Belə deyim də, müəllim hüququ ilə vəzifəsində, yəni bu sualda o formanı qoymaq olar məncə. Yaxşı, əlavə məşğələlər, sinifdən xaric və məktəbdən kənar tədbirlər keçirmək hüququdur, yoxsa vəzifədir? Mənə elə gəlir ki, vəzifədir, çünki məktəbdən məsələn sinifdən xarici oxular o plana aiddir da, perspektiv plana aiddirsə sinifdən vəzifə xaric, ola bilər də. məktəbdən kənar məşğələlər, məsələn tədbirlər keçirmək bizim vəzifəmizdir. Vəzifəmizdir. Vəzifəmizdir, bəli. Yaxşı. Müəllimə, sertifikatlaşdırmadan keçmək vəzifədir, hüquqdur. Hüquqdur, müəllim. Vəzifədir, hüququmuz deyil, vəzifəmizdir, borcumuzdur. 5 Hə, ildən onu da bir yazdım. Borcumuz, o vəzifəmizdir, bizim borcumuzdur. Oldu mu? Tamam Vəzifə müəllimə. Borcumuzdur. Bəli, vəzifə borcumuzdur, bəli. Tamam müəllimə, sizinlə hələlik bu qədər, amma geri dönüş eləyəcəyik, əlavə psixoloji suallarımız olacaq. Kəmalə müəllimə, sizə sual verək. Kəmalə müəllimə, mənə deyin görək. Təhsil alanlar, təhsil alan deyəndə kimdir şagirdləri? Psixofiziki zorakılığın bütün formalarından qorumaq və zərərli vərdişlərdən çəkindirmək bizim vəzifəmizdir, yoxsa hüququmuzdur? Vəzifəmizdir, məncə. Vəzifəmizdir. Məktəb rəhbərliyi, məktəb psixoloqu, həmkarlarla görüş. Vəzifədir, yoxsa... Axşamınız xeyir olsun, məncə. Axşamınız xeyir, məncə. Vəzifədir, yoxsa hüquqdur? Vəzifəmizdir, məncə. Vəzifəmizdir, bəli. Yaxşı, belə deyək də, məncə. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Vəzifədir, yoxsa hüquqdur? Hüquqdur, hüquq. Hüquqdur. Tədrisin hüquqdur. Forma, metod və vasitələrini sərbəst seçmək hüquqdur, yoxsa vəzifədir? Sərbəst seçmək? Bəli. Sərbəst. Vəzifəmiz olar. Yox, yox, hüququmuz olar. Hüququmuzdur, bəli. Metodik vəsaitlər verilir də hər kəsə. Məsələn, tədris etdiyi fənn üzrə metodik vəsaitlər verilir. Həmin metodik vəsaitləri ilə təmin olunmaq hüququmuzdur, yoxsa vəzifəmizdir? Təmin olunmaq məncə vəzifəmizdir. Hüququmuzdur. Təmin olunur. Bizim hüququmuzdur. Onlar bizə o dəstliklə təmin etməlidir dövlət olaraq. Yeni ixtisas almaq, staj keçmək, ixtisas və elmi dərəcəsini yüksəltmək vəzifədir, hüquqdur. O hüquqlarımızdır. Bəli, hüquqlarımızdır. Ümumbəşəri dəyərlərə, cəmiyyətə, ətraf mühitə qarşı biganə olmamaq hüquqdur, yoxsa vəzifədir? Hüquqlarımız. Hüquqlarımızdır, bəli. Şəhnur Əliyev adı ilə qoşulan Səbrə müəllimədir. Şəhnur Əliyev adı ilə qoşulan müəllimimiz kimdir? Səbrə müəllimə, sizsiz. Səs açın. Səs açın, müəllimə, səs açın. Orada müəllimə mikrofon işarəsi var, səs açın. Açdım, müəllim, axşamınız xeyir. Axşamınız xeyir, müəllimə. Hə, lap gözəl. Axır ki, daxı oldunuz. Hə, bu öz telefonla qoşula bilmədim. Ev yoxdur, müəllimə. Evdəkilərdən dəstək ala bilərsiniz. Narahat olmayın. İndi sual cavab eləyirik müəllimləri. Siz də müəllimə dərsdən ilə faydalana bilərsiniz. Narahat olmayın. Oldu. Tamam. Oldu. Kəmalə müəllimə, siz mənə deyin görək müəllimə. Müəllimə, bu belə deyək də təhsil qanununun maddə neçənci idi? Təhsil verənlərin hüquq vəzifələri. Məncə 24-cü maddədir. 23-24-cü maddələr idi. 23-24-cü maddələr. Yaxşı, bəs müəllimə mənə deyin görək, mənə deyin görək. Bayaq dedi ki, keyfiyyətli təhsil vermək, təhsil proqramlarının
kənar səslər varsa bağlayaq. Təhsil proqramlarının mənimsənilməsini təmin etmək hüquqdur, yoxsa vəzifədir müəllimə? Keyfiyyətlə vermək vəzifəmizdir. Vəzifəmizdir, bəli, doğrudur. Yaxşı, müəllimə situativ suallar verəcəm sizə. Siz mənə deyin görə, keçdik nəyə? Müəllimin etik davranış qaydalarına, etik davranış prinsiplərinə. Yaxşı mı? Buradan sual verəcəm sizə. Müəllim etik davranış qaydasına əməl etməyə borcludur. Bu vəzifədir, yoxsa, bunu da soruşum əvvəlcə, hüquqdur. Vəzifədir, yoxsa hüquqdur? Qaydalarına əməl etməlidir, vəzifəsidir. Bəli, vəzifəsidir. Yaxşı. Müəllimə, valideyn iclası keçirmişsiniz. Valideyn iclasında şagirdlərlə olan söhbətlərinizin hər bir detallarını, hətta şagirdlərinizin sizə açıb dediyi sirləri açıb dökürsünüz. Və yaxud da valideyn sizə etibar eləyib, sinifdə telefon danışığı zamanı öz ailə problemi olsun, psixi problemlərindən danışır. Siz də onun valideyn iclasında adını çəkib birbaşa danışırsınız, bildirirsiniz. Orada hansı prinsipi pozmuş olacaqsınız? Hansı prinsipi? Bu elə bir gizli saxlamaq, konfidensiallıq. Konfidensiallıq. Belə deyil. Konfidensiallıq, bəli. Doğrudur. Müəllimə, müəllim vəzifəsini icra zamanı Azərbaycan Respublikasının konstitusiyasından, Azərbaycan Respublikasının qanunlarına əməl etməyə borcludur. Bu nə sayılır? Qanunun aliliyidir də. Bəli, qanun söhbəti varsa qanunun aliliyidir. Bəli. Müəllimə, hər hansı bir müəllim peşəsi ilə bağlı olmayan, peşə vəzifəsinə aid olmadığı hallarda, məsələn, belə deyim də, tutaq ki, siz işləyirsiniz Kürdəmirdə, müəllimə, Kürdəmirin hansı peşə məktəbi deyək də? Bakı idi, Kürdəmir idi. Kürdəmir. Kürdəmirin peşə məktəbində işləyirsiniz. Amma digər bir, məsələn, Bakının peşə məktəbi haqqında xoşa gəlməz halları eşitmişsiniz müəllimə, heç sizin vəzifənizlə əlaqədar olmayaraq. Xoşa gəlməz hallar eşitmişsiniz, belə deyim də, onları gəlib müəllimlər otağında mı olsun, cəmiyyətdə necə gəldi danışırıqsa, hansı prinsip pozulmuş? Loyallıqdır. Bəli, loyallıq prinsipi pozulmuş sayılır, doğrudur. Yaxşı, bəs müəllimə mənə deyin görək, müəllimlər, bax dərsi öyrənmədiyimiz təqdirdə də bu formada da öyrənmiş oluruq əslində. Yaxşı, müəllim öz peşəsindən və səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməməlidir. Bu nədir? Qərəzsizlikdir. Qərəzsizlikdir, bəli. Və yaxud da məsələn, müəllimə, belə deyək də, tutaq ki, deyək ki, yeni il bayramıdır. Yeni il bayramı keçirilməsinə bağlı. Siz deyirsiniz ki, uşaqlar yeni il bayramı keçirmək istəyirlər. Məsələn, şam ağacı qururlar. Siz deyirsiniz ki, o milli bayramımız deyil. O nəyin keçirdirsiniz ki? O düzgün yanaşma deyil. Halbuki, məsələn, deyirsiniz, xristiyanların bayramıdır tutaq ki, də. Bu ifadəni işlədiniz. Halbuki, məsələn, bizim ölkəmiz demokrat ölkədir. Ruslar da bizim məktəbimizdə təhsil ala bilər. Məsələn, də məktəblərimizdə təhsil alma hüququ var. İndi sizin də sinifinizdə rus mənşəli şagirdlər var. Onda hansı prinsipi pozmuş sayılacaqsınız? Yəni, ictimai etimadı yəni? Yox. Yoxsa? Dinə münasibət hansındaydı? Qərəzsizlik. Qərəzsizliyi pozmuş sayılacaq. Bəli. Yaxşı müəllimə. Təşəkkür. Sizlə də bu qədər. Hələ ki, bu qədər. Sonra keçdik kimə? Kim cavab vermək istəyir müəllimlər? İki müəllimimiz cavab verdi, canım qutardı. Kim cavab vermək istəyir? Tamam, Səbri müəllimə siz cavab vermək istəyirsiniz. Buyurun müəllimə. Eşidirəm. Aha, tamam. Müəllimə, siz mənə deyin görək, siz mənə deyin görək. Belə deyək də, İş yoldaşısınız, oturmuşsunuz dərs dinləmə zamanı. Dərs dinləmə zamanı, belə deyim də, pedagoji şurada yox, hər kəsin dərs dinləmədə oturduğunuz, dərs dinləmədə müşahidə etdiyiniz hər bir halı detalı ilə vərəqsizə verilmiş vərəqə yazmaqdan əlavə müəllimə, o heç o bir yana qalsın, bütün hər kəsin yanında, müəllimlər otağında oturanda da başlayırıq danışmağa ki, məsələn, deyim də, tutaq ki, bir ad fikirləşim ki, heç birimizin adına toxunacaq ad olmasın da, Rübabə deyək.
Rübabə müəllimənin dərsində oturmuşuq. İndi Rübabə müəllimələr incidə bizdən. Rübabə müəllimənin dərsində oturmuşuq. Oturmuşdum. Bir belə deyim də şagirdi yönləndirə bilmir. Dərsi idarə etməsi zəifdir. Heç cürə düzgün şəkildə dərsə yanaşma tərzi yoxdur. Kurikulumun heç bir prinsipinə əməl etmir. Mən olsaydım, yox Elnur müəllim. Mən olsaydım, Elnur müəllim deyir ki, mənim adımı çəkə bilərsiniz. Mən olsaydım, şəxsən direktor olsaydı onu bir gündə qoymazdım məktəbdə işləsin. Onda hansı prinsipi pozmuş sayılırsınız müəllimə? Mədəni davranış. Bir də peşəkarlıq. Fərdi məsuliyyət. Yoxsa bizim loyallıq. Loyallıq. Müəllim haqqında dalınca danışmaq. Bəli, ictimai mülahizələrdən, çıxışlardan, onların fəaliyyətinə ictimai qiymət verməkdən çəkinməlidir. Tənqidi ictimai münasibətdən söhbətsiz tənqidi eləyirsiniz axı birbaşa. Aydındır mənə bu formada. Bəli, loyallıq. Yaxşı, bəs belə deyək də, iş yoldaşınız işə gəlməyibdir. Müəyyən səbəbi var. Bu səbəbi yalnız siz bilirsiniz müəllimə. Belə deyim də, direktora da deyibdir ki, üzrlü səbəbdə mənə icazə verin, məsələn, tutaq ki, deyirəm, harasa gedirəm, amma halbuki bir skeçlərə getmir, çox vacib bir evdə işi var. Özünüz, yalnız siz bilirsiniz də bunu. Siz də gəlib direktora, belə deyim də, əstəğfurullah, sizi başqa mənada demirəm, sadəcə situasiya gətirməyə çalışıram. Siz də yəni, direktora deyirsiniz ki, əslində bilirsiniz necədir, elə deyildir, vəziyyət belədir. Əslində, bu sizdə suyu istifadə hallarına yol verir. Onda hansı bilir? Konfidensiallıq. Konfidensiallıq bozulur. Bəli, doğrudur. Yaxşı, bəs müəllimə mənə deyin görək. Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrin tələblərinə əməl etməyə borcludur. Hansı prinsip? Ötərməlidir. Beynəlxalq, Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrin tələblərinə əməl etməyə borcludur. Prinsiplərə, insan hüquqlarına, məsələn, UNESCO-nun, ISESCO-nun hüquqlarına əməl etməyə borcluyuq. Bu, hansıdır müəllimə? Hansı prinsipdir? Aliliyim. Bəli, qanunun aliliyi. Qanunda rəsmən yer al, bax o, ona görə. Bəli. Qanunun aliliyi. Doğrudur. Yaxşı, bəs müəllimə, başqa sizə təhsil verənlərin, yəni müəllimlərin hüquq və vəzifəsi ilə bağlı bir-iki sual da verim. Müəllimə, bəs bayaqlar dediyi sertifikasiyadan keçmək, sertifikatlaşdırmadan keçmək hüquqdur, vəzifədir? Vəzifə. Vəzifəmizdir. Bəli. Yaxşı, bəs müəllimə, sinifdə keyfiyyətli təhsil vermək. Təhsil proqramları, kurikulumların mənimsəlməsini təmin etmək hər bir təhsil verənin hüququdur, yoxsa vəzifəsidir? Hüququdur. Bəli, doğrudur. Müəyyən pedagoji şuralarda və yaxud da ki, müəyyən bir məktəbdə olmasın, məktəbdən kənar tədbirlərdə olsun, təkliflər irəli sürmək müəllimin hüququdur, yoxsa vəzifəsidir? Hüququdur. Hüququdur. Bəli, doğrudur. Yaxşı. Yeni ixtisas almaq nədir? Hüquqdur, yoxsa vəzifədir? Vəzifə. Hüquq. Yeni ixtisas almaq hüququmuzdur. Müəllim, hər bir müəllim öz dərsində müxtəlif forma, metod, vasitə, üsul vasitələr seçmək hüquqdur, yoxsa vəzifədir? Hüququdur. İstədiyim görə dərs keçə bilərəm mən sinifində. Bəli, tamamilə doğrudur müəllimə, doğrudur. Təşəkkür müəllimə, sizlə də bu qədər. Keçdik digər sualıma cavab vermək istəyən ürəkli yoldaş müəllimlərimizdən, müəllimələrimizdən kimdir? Halidə müəllimə. Salam müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir müəllimə, hər vaxtınız xeyir olsun. Halidə müəllimə, mənə deyin görə təhlükəsiz iş normal təhsil şəraiti ilə təmin olunmaq hüquqdur, vəzifədir. Vəzifə müəllimə, hüquq müəllimə. Hüquqdur, bəli, bəli.
Yaxşı, tərtib olunmaq, məsələn, belə deyim də, sertifikasiyadan istədiyiniz ballı nəticəni əldə etdiniz. İl sonunda keçdiyiniz müvəffəqiyyət nəticəsində, əldə etdiyiniz müvəffəqiyyət nəticəsində sizlərə tərtibnamə verilir. Tərtib olunmaq sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Bəli, mənim hüququmuzdur. Mükafat almaq, tərtib olmaq. Bəli, stimullaşdırıcı xarakter daşıyır da, daha da motivasiya artırır, stimullaşdırıcı xarakter daşıyır ki, bəli. Hüququmuzdur. Bəli, doğrudur. Yaxşı müəllimə, belə deyim də, hər hansı bir seçkili vəzifələrə seçmək, seçilmək hüquqdur, yoxsa vəzifədir? Vəzifə tutmaq, seçilmək vəzifədir. Hüquqdur müəllimə, mütləq. Çünki bu seçilmək hüququmuza aiddir. Bəli, yaxşı. Müəllimə, qərəzsizliyə əməl etmək hüquqdur, yoxsa vəzifədir? Qərəzsizliyə əməl etmək hüquqdur, yoxsa vəzifədir? Müəllimə, fərq qoymuruq da, qərəzsizlik hüququmuzdur. Yox, vəzifəmizdir, borcumuzdur. Fərq qoymamaq borcumuzdur. Fərq borcumuzdur, borcumuzdur. Bəli, müəllimə, borcumuzdur. Qərəzsiz olmalıdır, müəllimə. Bəli, qanunda nəzərdə tutulmuş digər vəzifələri yerinə yetirmək. Məsələn, deyirəm ki, müəllim sinifə daxil olarkən şagirdlərlə subyekt-subyekt əlaqəsində, subyekt-obyekt, məsələn, proaktiv yanaşma, reaktiv yanaşma var, demokratik üslub var, avtoritar üslub var. Bu, məsələn, avtoritar üslubda olmamalıdır, deyirik, demokratik üslubda olmalıdır. Təbii ki, bunlara əməl etməli, həmin bu vəzifələri yerinə yetirmək, müəllimə, bu sayılır hüquq yoxsa vəzifə? Vəzifədir, müəllimə, vəzifəmizdir. Tamam, doğrudur, doğrudur. Yaxşı, keçək sizə etik davranış qaydalarıyla da bir iki sual verim sizə, müəllimə. Müəllimə, mənə deyin görək, hər hansı bir müəllimin peşəkar fəaliyyəti. Şəxsi nümunəsi ilə təhsil alanların valideynlərinin cəmiyyətin təhsil sisteminə, təhsil müəssisəsinə və təhsil işçilərinə inamına artırılması və möhkəmləndirilməlidir. Hansı prinsipdə? Peşəkar və fərdi məsuliyyət deyil ki, müəllimə. Doğrudur. Tamamilə doğrudur, doğrudur. Yaxşı, tənqidi xarakterdə olan fikirlərdən çəkinməlidir. Loyallıq. Vicdanlılıq mənim. Loyallıq. Çəkinməlidir loyallıq. Bəli, çəkinməlidir loyallıq. Bəs mənə deyin görək, mənə deyin görək. Müəllim özünün və maraqlı şəxslərin mənafilərini, məsələn, belə deyim də müəllimə, kollektivdə haqsız olmadığı təqdirdə, məsələn, günahkar olduğu təqdirdə də, hə, bilirsiniz ki, günah var onda da, kimisə tərəfini yaxınsız mı deyə tərəfini saxlayırsınız. Onda hansı prinsipi pozacaqsınız? Konfidensiallıq yoxsa vicdanlılıq müəllimə? Vicdanlılıq yox. Nəsə qarışdırdım. Qərəzsizlik. Qərəzsizlik olmalıdır, deməli. Bəli, qərəzsizlik. Qərəzsizlik olmalıdır, müəllimə. Tamam, bir dənə də sual verim, sizlə də yekunlaşdırın, müəllimə. Müəllim bütün hallarda hər bir şəxs üçün nə kimi nümunə olmalıdır? Vicdanlı olmalıdır, müəllimə. Bəli, vicdanlılıq nümunəsi göstərməlidir. Hər hansı bir çıxışlar zaman, çıxış edən zamanı... Keyfiyyətli yerini yetirməlidir. Vicdanlılıq nümunəsi olmalıdır. Bəli, bəli, mütləq şəkildə olmalıdır. Tamamilə doğrudur. Təşəkkür müəllimə, sizlə də bu qədər. Keçdik növbəti müəllimimizə. Növbəti cavab vermək istəyən müəllimlərimizdən kimlər var? Kimlər var müəllimlər? Müəllim, mən verə bilərəm. Bəli, Ennur müəllim. Ennur müəllim, siz mənə cavab verin görək, müəllim. Belə deyək də, Azərbaycan Respublikasının konstitusiyasının, Azərbaycan Respublikasının qanunlarına əməl etməyə borcludur hər bir təhsil verən müəllim. Borcludur. Bu nə sayılır? Etik davranış qaydaları çərçivəsində nə sayılır? Vəzifəmizdir. Yox, yox. Elə demirəm.
etik davranış qaydalarından müəllimin hansı prinsipidir? Etik davranış qaydalarının hansı prinsipidir? Etik deyin görək. Prinsipin adını deyin. Real. Yox, qanun var burada. Qanunun aliliyi. Qanunun aliliyi, bəli. Yaxşı, bəs mənə deyin görək, müəllim. Mənə deyin görək. Tutaq ki, Heybət müəllimlə öz aranızda söhbətiniz olubdur ki, Nadilə müəllimə əslində heç nə bilmir, bizim başımızı alladır. Bu söhbət olubdur. Boyanlıq. Yox. Bu söhbət olub öz aranızda. Səkləməmə düşünür. Deyir, olur mu elə şeylər? Hə, bu söhbət aranızda olubdur. İndi amma, belə deyim də, mən Heybət müəllimə etiraf edirəm ki, Heybət müəllim, gizlincə Heybət müəllimə etiraf edirəm ki, mən əslində heç nə bilmirəm, hamısını kitabdan olduğu kimi oxuyuram. Burada bunu sizə çatdırırsa, iraq-iraq, çatdırırlarsa sizə, Heybət müəllim incəyəcək məndən. Bu halda hansı prinsip pozulmuş sayılacaq? Mənim sözümü çatdırılmış olsa, hansı prinsip pozulur? Etik davranış pozulur. Yox, yox. Bu gizlidə axı mən müəllimə sir vermişəm. Mənim sirimi kiməsə deyir. Konfidensiallıq pozulur. Konfidensiallıq pozulur. Heybət müəllim incimini sadəcə olaraq baxdım, gördüm burada müəllimlərdir. Kimi deyim, dedim ki, bizim aramızda olasın. Axşamınız xeyir. Necə müəllim? Yox, yox. Mənim, yox, onu demirəm. Deyirəm ki, məsələn, Heybət müəllim mənim sözümü deyirsə, ikiniz arasında olan söhbətdə, mənim sözümü sizə deyirsə, onda hansı prinsip pozmuş olur? Konfidensiallıq. Mənim sözümü çatdır baxı. Mənim ona etibar etdiyib dediyim sözü. Konfidensiallıq pozulmuş sayılır. Bilirəm, Heybət müəllim deməz. Onda mən incimal deyirəm, məlumətsiz incimal. Yox, mənə gəlib çatmır ki də, yəni mənə gəlib çatmır ki, o söhbət deyib deməyibdir. Heybət müəllim heç zaman, yəni deməz. Yox, Heybət müəllim, bilirəm deməz. Sadəcə olaraq mən də yerli kimi hər kliyana deyirəm Heybət müəllimi. Deməz, məncə deməz. Elnur müəllim, mən sizin heç Elnur müəllim. Deyərəm, mən heç var. Yox, yox, heç bir müəllimimiz deməz. Bizim müəllimlərimizdən heç biri deməz. Mən özüm zarafata deyirəm. Yaxşı, bəs belə deyim də, belə deyim müəllim, başqa bir sual verim sizə. Sinifinizdə şagirdlər, təbii ki, bütün siniflərdə qızlar da var, oğlanlar da var. Oğlanlar həddindən artıq dəcəldi müəllim. Qızlar isə, belə deyim də, şıltaqdılar da, yəni, bir qədər dərsə maraqlıdır, özlərini gözü soxmaya çalışırlar, belə deyim də, şıltaqlıqları ilə də, necə deyim, dərsə maraqlı olmağını başqa bir formada. Yəni, ay müəllim, biz sizi çox istəyirik, şagird müəllimin sevgisini bildirə bilər də, müəllim, biz sizi çox istəyirik, yəni, bunu bildirir. Siz də bu qızların və yaxud da ki, olsun oğlanların fərqi yoxdur, bu istəyini qarşılığını verirsiniz. Qarşılığını verirsiniz və başqa sahə seçkili salmağa ki, hə, mən qızları çox istəyirəm və yaxud da oğlanları çox istəyirəm. Bu halda cinsinə görə fərq qoymaq hansı prinsipdir? Qərəzlik. Qərəzsizlik, bəli. Bəli, şəxsi qərəzlik yaratmış oluruq. Doğrudur, müəllim, doğrudur. Yaxşı, bəs müəllim, mənə deyin görək. Getdik, nədən? Getdik digərindən, təhsil verənlərin hüquq və vəzifələri. Dedik ki, sertifikatlaşdırmadan keçmək hüquqdur, yoxsa vəzifədir? Bizim vəzifəmizdir də, keçməliyik. Bəli, bu bizim vəzifəmizdir. Ətraf mühitə qarşı hörmət və yaxud da qayğı hissləri ilə qarşılamaq, aşılamaq, qayğı hissləri aşılamaq. Bu vəzifədir, yoxsa hüquqdur, müəllim? Vəzifədir, müəllim. Vəzifədir. Məsələn, biz bu illəri nə ilə elan olunmuşdur? Yaşıl dünya naminə həmrəylik ilə, düzdür. Həmin oyla bağlı sizlə tədbirlər keçirildi. Məsələn, bir il oldu Nizami ili, bir il oldu məsələn, Nəsimi ili, Füzuli ili, Heydər Əliyev ili, Cümhuriyyət ili. Bunlar elan olundu, düz deyilmi? Bəs, müəllim, bu kimi
belə deyim də, verilən qərarla bağlı təsirlə tədbirləri keçirmək hüququmuzdur, yoxsa vəzifəmizdir? Vəzifəmizdir. Yaxşı. Məktəb rəhbərliyi ilə, məktəb psixoloqu ilə daimi şəkildə şagirdlərinizlə bağlı və yaxud da həmkarlarınızla olsun, valideynlərlə əməkdaşlıq etmək hüquqdur, vəzifədir. Əməkdaşlıq etmək hüquqdur, yoxsa vəzifədir? O da vəzifədir. Vəzifədir, doğrudur müəllim, doğrudur. Aha, müəllim, tutaq ki, belə deyim də, ibtidai sinif müəllimliyinin universitet təhsilini, bakalavriyyat səviyyəsini bitirmişsiniz. İllər keçirdir, siz deyirsiniz ki, magistr təhsil alasınız. Bu, magistr təhsili, yəni yeni bir təhsil almaq, belə deyim də, sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmuzdur. Hüququnuzdur. İkinci təhsil almağımızda hüququmuzdur. Bakıda ikinci təhsil almağı hüququmuzdur. Bəli, bəli. Yeni ixtisas almaq, yeni təhsil almaq, bəli, hüququnuzdur. Doğrudur. Yaxşı. Baxmayaraq ki, bəli. Doğrudur ikinci təhsil. Necə müəllim? Amma yenə də deyirəm, ikinci təhsildə pulludur da, məncə. Birinci təhsili pulsuz şəkildə almışsınızsa, ikinci təhsil pulludur. Yox, birincisini pullu almışsa, ikinci il insan ömründə bir dəfə pulsuz təhsil almaq imkanı var. Birinci, ikinci də nasıl olaraq dəyişir bu, bəli. Yaxşı müəllim, başqa bir sual da verim sizə. Azərbaycan xalqının tarixinə, mədəniyyətinə, dilinə, adət ənənələrinə əməl etmək. Məsələn, bu kimi hissləri şagirdlərdə aşılamaq hüquqdur, yoxsa vəzifədir? Bu vəzifədir. Bəli, doğrudur müəllim, vəzifədir, doğrudur. Təşəkkür müəllim, çox sağ olun. Sizlə də bu qədər. Keçək növbəti. Heybət müəllim, sizə sual verəcəm. Sonra Vəsilə müəlliməni qaldırıb, ondan sonra Vəsilə müəlliməyə sual verəcəm. Heybət müəllim, səs açaq. Oxumusunuz müəllim? Axşamınız xeyir müəllimə, valla mən mənə də yoxdur, baxıram, öyrənirəm, qoy müəllimlər sual cavab edir, mən belə öyrənim. Yaxşı. Qurukum, mənə də anlayacaq. Yaxşı, tamam. Şəklə müəllimə bütün danışılanların hər birinə reaksiyalar verir, hər birinə reaksiya var. Yaxşı, Vəsilə müəllimə, buyurun. Siz cavab verəcək, siz əl qaldırmışsınız. Tamam, axşamınız xeyir müəllimə. Axşamınız xeyir müəllimə. Sonra Pərvanə müəllimə cavab verəcək. Vəsilə müəllimə cavab verir, sonra Pərvanə müəllimə. Vəsilə müəllimə, oxumusunuz da yəqin ki, düzdür müəllimə? Bəli müəllim, baxmışam. Tamam. Oxumuşam deyəni baxmışam, öyrənməmişəm. Öyrənirik də müəllimə. Birgə şəkildə öyrənirik. Müəllimə, siz mənə deyin görək, belə deyim də, istəyir ailədə, istəyir cəmiyyətdə, istəyir kollektivdə, istəyirsə də ki, hər bir yanda nümunəvi rol olaraq həm özünüzün şərəf və layaqətinizə hörmətlə yanaşılmasını tələb etmək, sizin özünüzün soruşuram hələ, bu hüquqdur, yoxsa vəzifədir? Mərmə, hüququmdur, hüququm. Amma kənara siz şərəf və layaqətinə də hörmətlə yanaşmaq hüququnuzdur, yoxsa vəzifənizdir? Mərmə, vəzifəmdir, mərmə. Bəli, yəni bu artıq vəzifənizdir, doğrudur. Bu artıq vəzifənizdir. Yaxşı. Məlmə, belə deyim də, nə məktəb rəhbərliyindən, nə psixologa, nə də həmkarlarınıza heç bir söz demədən, məsləhət falan almadan, belə deyim də, şagirdlərin təlim tərbiyəsi ilə, inkişaf ilə bağlı birbaşa özün istədiyiniz şəkildə qərar qəbul edirsiniz. Bu nə olur? Qərar birbaşa özünüzü məsləhət aparmadan hüququnu pozmuş olursunuz, yoxsa vəzifə səlahiyyətinizi pozmuş olursunuz? Vəzifə səlahiyyətini pozmuş olursunuz, bəli. Vəzifə səlahiyyətlərini pozmuş olurum. Doğrudur, müəllimə, tamamilə doğrudur. Yaxşı, belə deyim də, müəllimə, Azərbaycan Respublikasının məsələn rəmzlərinə, bizim milli atributumlarımız var da, məsələn himnimiz, gerbimiz, bayrağımız, bunlara hörmətlə yanaşmaq, məsələn belə deyim də, əgərləri tutaq ki, şagirdlər bayrağımızı məsələn bir ara
başlanıldı. Bütün partaların üzerinde həm Azərbaycan, həm Türkiyənin bayrağı oldu, qoyuldu. Biz deyil mi? Məsələn, bayrağın açmış vəziyyətdə olduğunu görərkən onu düzəldirik və yaxud da ki, şagirdlər bilərəkdən, bilməyərəkdən bayrağın yerdə olduğunu görər, məsələn, yerdə olduğunu görəndə mütləq şəkildə ona hörmətlə yanaşmalıdır. Milli dəyərləri o şagirdə aşılamaq sizin, mənəvi dəyərləri o şagirdə aşılamaq, o sizin hüququnuzdur yoxsa vəzifənizdir? Müəllim, vəzifəmdir, vəzifəm. Yəni, bəli, vəzifəmdir. Mənim dərk elədiyim, vəzifəm. Müəllim, müəllim müxtəlif innovativ, məsələn, təlimlərdə iştirak etmək, öyrənmək və öyrəndiklərini tətbiq etmək hüquqdur, yoxsa vəzifədir? Hüquqdur, yoxsa vəzifədir? Müəllim, vəzifədir, o da vəzifədir. Bəli, vəzifədir, doğrudur müəllimə. Vəzifədir. Yaxşı. Müəllimə, ümumiyyətlə hər bir müəllim, keçən dəfə mən demişdim ki, dərs dinləmədə oturublar, dərs dinləmədə və yaxud da oturmuşsunuz. Sizin dərs dinləmənizdə oturulan zaman sizə tutulan iradları, tənqidi fikirləri qəbul etməlisiniz. Qiymətləndirməz və ondan düzgün nəticə çıxarmalısınız. Təhqir fikirlər yoxa, tənqidi fikirlər. Yəni, məsələn, deyək ki, müəllimə, onlar ki, tövsiyə xarakterli, belə olsaydı daha gözəl olardı. Bundan nəticə çıxarmaq, bunları qəbul etmək, etik davranış qaydalarının hansı prinsipidir? Məlmə, bağışlayın, səsiniz gəlmədi, sualı tam dərk eləyə bilmədim, heç də bilmədim. Deyirəm ki, məlmə, biz keçən dəfə dedik ki, deməli, sizə zəng gəldi, ona görə mənim səsim zəif gəlirdi. Deyirəm ki, məsələn, hər hansı bir müəllimin dərsində oturmuşsunuz və yaxud da sizin dərsinizdə hər hansı bir müəllim dərs dinləmədə oturubdur. Həmin o dərs dinləmədə oturan zaman dərsdən sonra təbii ki, müzakirəyə qoyulur. Edilən müzakirələr zamanı tövsiyə xarakterli tənqidi fikirləri belə etsəydiniz daha yaxşı olardı, formada olan fikirləri qəbul edib, ondan nəticə şəkli, nəticə əldə edib, nəticə çıxardıb, düzgün nəticə çıxardıb, qiymətləndirmək, etik davranış qaydalarının hansı prinsipidir? Mən onu bilmədim. Mədəni davranış. Mədəni davranış. Məsələn, belə deyim də, məlmə. Məlmə, bəli, mədəni davranış. Yəni, mədəni şəkildə belə... Bəli. Sertifikasiya müsahibə mərhələsində geyimə də dedik önəm verilir. Gedərkən mütləq şəkildə yaxşı olar ki, məsələn, dedim ki, keçən dəfə toy libasında yox. Yaxşı olar ki, məsələn, məktəbə geyindiyimiz müəllim libasında, müəllim formasında geçsək daha məsləhətlidir. Məlmə, bu formada gündəlik olaraq sinifə daxil olub şagirdlərin nümunə rolu oynamaq hansı prinsip sayılır? Hansı prinsipdir müəllimə? Mədəni davranış. Bəli, mədəni davranış qaydasıdır. Bəli, prinsipidir. Doğrudur müəllimə. Yaxşı, müəllimə, bir də ki, kütləvi informasiya vasitələrindən, nümayəndələrinə qanunla müəyyən edilmiş qaydada doğru məlumatlandırmasına kömək göstərmək. Məsələn, jurnalist gəlsə, jurnalisti düzgün, doğru məlumatın verilməsinə köməklik göstərmək. Hansı prinsipdir? Məlumə, bunu bilmədim. İctimai etimad. İctimai etimad. Cəmiyyətin etimadı, inamı. İctimai cəmiyyət, etimadı, inam demək. Bəli, cəmiyyətin inamını düzgün şəkildə formalaşdırmaq. Doğrudur. Yaxşı, bir də müəllimə, hər bir müəllim cəmiyyət və dövlətin maraqları naminə öz peşə fəaliyyətini keyfiyyətlə və səmərəli yerinə yetirməyə borcludur deyiriksə, hansı prinsipdir? Buna da cavab verin, yekunlaşdıraq sizlə də. Mənim, vicdanlılıq. Vicdanlılıq, vicdanlılıq, müəllimə.
Tamam müəllimə, təşəkkür. Pərvanə müəllimə cavab verəcək, sonra siz sağ olun. Sonra Kamalə müəllimə cavab verəcək, Güllər müəllimə cavab verəcək. Birinci Pərvanə müəllimə cavab verəcək. Hər vaxtınız xeyir müəllimə. Müəllimlər, əslində suallar formasında daha yaxşı yadda qalır. Yəni hansı müəllim görəməyibsə yerləri o formada da yadda saxlaya bilir əslində. Yaxşı. Pərvanə müəllimə, siz mənə saya bilərsiniz etik davranış prinsipləri hansılardır ümumiyyətlə adlarına? Müəllim, üzrü sayın, biraz bu günlərim işlərim oldu. Sual cavab beləsəz daha yaxşı olar. Belə özümü saya bilməyəcəm. Bəlkə də bilirəm, onları sadəcə biraz yadıma salsam. Vicdanlılıq, peşəkarlılıq və fərdi məsuliyyət. Loyallıq, qərəfsizlik, konfesiyadanlıq. Bəli, mədəni davranış, ictimai etimad. Mədəni davranış, ictimai etimad. Doğrudur. Tamam. Yaxşı. Müəllimə, dedik sertifikatlaşdırmadan keçmək hüquqdur, yoxsa vəzifədir? Vəzifəmizdir, müəllim. Vəzifəmizdir, bəli. Yaxşı. Müəllim bütün hallarda hər bir şəxs üçün nə nümunəsi göstərməlidir? Hə, bilirdim. Bayaq sual vermişəm o sualı. Alidə müəlliməyə vermişdim özdə. Vicdanlıq nümunəsi, deyil müəllim? Bəli, vicdanlıq. Vicdanlıq nümunəsi. Müəllim nə çəkiləsi, hərəkətləri ilə, davranışları ilə, misal üçün deyirik ki, flankəs müəllim kimi ol, flankəs müəllimin xasiyyətlərinin özündə cəmləşdir. Vicdanlılıq, vicdanlı şəkildə yanaşmalıyıq, bəli. Şagirdlərə, belə deyim də, keyfiyyətli və səmərəli dərs təşkil etmək. Müəllimin hansı prinsipə əməl etməsi? Necə? Yenə vicdanlılıqdır, müəllim. Bəli, yenə vicdanlılıqdır, doğrudur. Yaxşı, bəs müəllimə, mənə deyin görək. Məktəbdə təhsil istəyir şagirdlərlə, istəyir rəhbərliklə, istəyir həmkarları, yəni iş yoldaşlarınızla. Davranış zamanı nəzakətli, xeyirxah, diqqətli və təmkinli, yəni səbirlə yanaşmalısınız. Bu hansı prinsipdir? Mədəni davranışdır. İctimai etimad fərqli bir şeydir müəllimə. İctimai etimad fərqli bir şeydir. Yaxşı, müəllim peşə vəzifəsini möhkəmləndirməyə, müəllim adını və şərəf və ləyaqətini uca tutmağa borcludur. Bu nədir? Nə olur olsun, öz şərəfimizi, ləyaqətimizi uca tutmağa borcludur. Çox təəssüf edirəm ki, cəmiyyətimizdə müəllimlər bir ornament rolu oynayır. Nəsə olan kimi müəllimlər o dəqiqə nümunə olaraq yaxşı bir halları canlandırmırlar. Yaxşı edilən cəmiyyətdə edilən halları yox. Nəsə bir mənfirəy olan kimi müəllim üzərinə atırlar. Amma halbuki kökünü axtarsa müəllimin günahı yoxdur. Amma qınaq obyekti müəllim loyallıqdır o. Yox. İctimai etimad. Dedim cəmiyyətə çox təəssüf edirəm ki, cəmiyyət söhbət elədim sizinlə. Yaxşı, müəllimə, etik davranış qaydaları, heç kəs həyatda 100% deyə bir şey yoxdur da. Məsələn, hər birimizin həyatda səhvi var da. İstəyir iş həyatımızda olsun, bütün həyat tərzimizdə də. İş həyatımızda etik davranış qaydasını istəməyərək də olsa pozmuşuq və pozduğumuzu da dərhal anladıq ki, biz bunu səhv elədik də. Bu pozuntunu tez bir zamanda aradan götürməsəm. Müəllim, elə bu da ictimai etimaddır. Əgər vaxtında üzr istəyirsənsə, bu etimadın qorunmasıdır. Yox, müəyyən vaxt keçdikdən sonra artıq bu ictimailəşirsə, ictimai etimadın pozulmasıdır. Doğrudur, müəllim. Tamamilə doğrudur. Müəllimə, bəs mənə deyin görək, təzə dərsliklər gəlir məktəbə, bilirsiniz ki, ildən ilə dərsliklər dəyişilir də. Və dərsliklərlə bağlı, belə deyim də, PDF halında hələ yayıma buraxılmamışdan, yəni şagirdlərin belə ətraf mühitin, belə deyim də, öhdəliyinə buraxılmamışdan öncə, hə? İnsanların özünün, müəllimlərin özünə əvvəlcədən link atılır ki, məsələn, göndərilir ki, baxsınlar, bir nəzərdən keçirsinlər. Nə kimi təkliflər gəlsirdik. Hələ, hər bayıl olur ki, bir il müddətində müəllim PDF üzrə işlədiyimiz illər olub ki, metodik vəsait gəlməyib. Bəli, baxdıq metodik vəsait olmasın, dərsliklər olsun. Dərsliklər çıxmamışdan öncə bəli. Müəllimlərə öncədən PDF anda göndərilir ki, baxsın, təklifləri də əlsürsün. Bu bizim vəzifəmizdir, yoxsa bəli. Hüququmuzdur?
Hüququmuzdur, müəllim, hüququmuzdur. Bəli, doğrudur. Yaxşı, məktəbdə bizə metodik vəsaitlər verilir. Metodik vəsaitdən istifadə etmək mənim hüququmdur, yoxsa vəzifəmdir? Hüququmdur, müəllim, o da. Məsələn, müəllimə, hal-hazırda bizdə kurikulum təhsil sistemindəyində kurikulum üzrə dərs keçmək, dövlətin qoyduğu siyasətə, Zeynəb müəllimə səsi bağlayaq. Zeynəb müəllimə səsi bağlayaq. Kənar səsləri xahiş edirəm müəllimlər. Mən bu dərsi YouTube-a qoyuram. Kənar səsləri bağlayaq. Hə, deməli burada dedim müəllimə nəyi dedim? Dövlətin qoyduğu. Bəli, bağışlayın əlim dəyib. Səsə qaldı. Tamam. Deməli bu vəzifə sayılır yoxsa hüquq sayılır müəllimə? Bəli, artıq vəzifəmizdir müəllim. Deyilən şərtlərə əməl etmək bizim vəzifəmizdir. Bəli. Yaxşı. Müəllimə, interaktiv təlim metodları var, innovasiyaları öyrənmək var, həmin o öyrəndiklərimizi tətbiq etmək var. Məsələn, mən Etwinning layihəsinə qoşuldum. Etwinning layihəsi üzərində quiz hazırlamaqdır, kahutlar üzərində, məsələn, yarışlardır və yaxud da ki, onlarda, məsələn, belə deyim də, şifrəli hekayə oxuma dərs metodu var idi. Mən onlardan həqiqətən də, yəni, türklərdən öyrəndiyim bir metod idi. Bəlkə də indi bizlərə gəlib çatacaq, amma mən 1.45 dəqiqə ərzində bir həcmli bir əsər, karusel varı tez bir zamanda, qısa bir vaxt müddət ərzində iri həcmli bir əsərin mənimsəlməsi. Bax, həmin onu mən şagirdlərimdən tətbiq elədim. Öyrəndiyimi dərsimdə, məsələn, öyrəndiklərimi dərsimdə tətbiq etmək hüququmdur, yoxsa vəzifəmdir? Hüququmdur, bəli, hüququmdur. Vəzifəmdir. Sən istəyirsən, edirsən. Yox, amma bilirəm ki, eləyirəm də vəzifə borcumdur. O mənim vəzifəmdir. Bilirəmsə eləməliyəm. Öyrəndiyimi tətbiq etmək. Bilirəmsə. Bəli, öyrəndiyimi tətbiq etmək. Təbii ki, bilmədiyim təqdirdə necə tətbiq edim? Vaxta qədər qoşulmamışdım o layihəyə, bilmirdim. Artıq qoşulmuşam o layihəyə, bilirəmsə onu şagirdlərimlə tətbiq edirəm ki, o kurikulumda belə bir şey var, ən gözəl öyrənmək öyrəndiyini öyrətməkdir. Ən gözəl öyrənmə metodudur. Necə? Olar müəllimə. Deməli, mən belə başa düşürəm ki, bu hüquq vəzifələrdə biraz çətinlik çəkirəm. Deməli, mən elə başa düşürəm ki, biz, əgər mən təhsil verənəm də, təhsil alana öyrədirəmsə, o mənim vəzifəmdir. Amma nə isə öyrənirəmsə, o mənim hüququmdur. Hüququndur, bəli. Öyrənmək hüququndur, öyrətmək vəzifəndir. Aha, təşəkkürlər. Bəli, mən də belə anlayıram, onu həmişə testlərdə qarşıma çıxanda onun əsasında seçirəm. Çox vaxta düz çıxır, bilmirəm, amma öz düşüncəmdə o. Mənə elə gəlir ki, əgər biz məcburuqsa bu işi etməyə, misal üçün, sertifikatlaşdırmadan keçmək bizim vəzifəmizdir. Biz məcburuq da, istəsək keçir, istəsək keçməyə bilmərik ki. Hansı ki, biz məcburuq, bax, o bizim vəzifəmizdir. Amma misal üçün, tədbiri keçirə bilərik də, keçirə bilməyərik də. Bu bizim hüququmuzdur. Biz istəsək, misal üçün, uşaqları hər hansı bir gəzintini təşkil edə bilərik, etməyə də bilərik. Misal üçün, bəyəqlər müəllimə bir sual verdiniz ki, sertifikatlaşmadan uğurla keçdiyinizə görə direktor sizə tərifnamə verir də nəsə. Misal üçün, bizim məktəbdə yüksək bal topladı, bir məktəbin direktoru vermədi, digər məktəbdə isə, misal üçün, onun da aşağı topladı, 50 plus topladı, amma o verdi. O direktorun hüququdur, müəllimin də hüququdur. Belə başa düşürə bilərik. Məsələn, o bizim məktəbdə də baş verdi eynisi ilə. Məsələn, ya məktəbin birində, belə deyim də, məndən aşağı bal toplayan digər bir müəllimin hüququnu, belə deyim də, nəzərə aldı, onu tərtibləndirib, daha da rəğbətləndirmək etdi. Amma halbuki mən ondan daha çox bal toplamışam, bizim məktəbimizdə elə bir hal yaşanmaq. Tutaq ki, deyirəm də, yəni elə bir hal bəli. Bəli, yəni mükafatlandırılmaq. Doğrudur mənə. Yaxşı müəllimə, məsələn, hər hansı bir şagirdinizdə psixi-fiziki zorakılıq, məsələn, ailə daxili ola bilər zorakılıq, cəmiyyətdə şagirdlər özləri arasında əhatə dairəsində, yəni psixi və yaxud da fiziki zorakılığa, yəni bullyingə məruz qaldığını görürsünüz. Həmin bullyinglərdən qorumaq, o sizin borcunuzdur, yoxsa hüququnuzdur? Hüququ, yox, borcumdur.
Ordunuzdur. Çünki mənim şagirdimdir də. Ordumuzdur, bəli. Laf sizin şagirdiniz bəli. Olmasın, mənim cəmiyyətdə. Məktəbin şagirdi olsun, bəli, cəmiyyətdə yaşayırıq. Bizim borcumuzdur ki, ətrafımızda baş verən hadisələrə ciddi reaksiya edirik. Bəli, yəni biganə yanaşmamaq, çünki biz deyirik, biganə yanaşmayaq. Müəllim özü bir nümunədir cəmiyyət. Vicdanlıq nümunəsidir, bəli. Bəli, doğrudur. Yaxşı müəllimə, sizlə də bu qədər. Təşəkkür, çox sağ olun. Sonra cavab verin. Yox, problem deyil. Cavab vermək istəyən Güllər müəllimə cavab verirsiniz. Verim də mənim, axşamınız xeyir. Hər vaxtınız xeyir müəllimə. Hər vaxtınız xeyir. Oxumusunuz? Baxmışam da, indi tam öyrənməmişəm, amma suallara baxaq da, bayaqdan cavab verə bilirəm yəni. Nap yaxşı. Baxın. Mənim elmi dərəcənizi yüksəltmək istəyirsiniz. Professorsuz elmlər məncədir. Almaq istəyirsiniz. Almaq istəyirsiniz. Bu vəzifədir, hüquqdur. Bu vəzifədir, hüquqdur. Almaq istəyirəm. Hüququmdur. Bəli, hüququnuzdur. Bəli, hüququnuzdur. Bəli. Təhsildə nə ki qanunlar var, hər günə əməl etmək. Hüquqdur, vəzifədir. Hüquqdur, vəzifədir. Əməl etmək. Bəli. Vəzifənizdir. Bəli. Keyfiyyətli təhsil vermək nədir? Keyfiyyətli təhsil vermək nədir? Necə mənimə? Keyfiyyətli təhsil vermək şagirdlərə. Keyfiyyətli təhsil vermək vəzifəmizdir. Bəli. Doğrudur. Doğrudur. Yaxşı. Yaxşı. Məktəb psixoloqu ilə əməkdaşlıq etmək vəzifədir, hüquqdur. Vəzifədir, hüquqdur. Necə? Məlumə nə isə səs yaxşı gəlmir. Sizdən məlumə səs yoxu verir. Sizdən məlumə səs yoxu verir. Hə, nədən də bilmirəm. İstəyirsiniz məlumə bir dənə çıxın təzdən yenidən daxil olun. Bəlkə gələcək. O vaxta qədər başqa müəllimlərimizə sual verək istəyirsinizsə. Başqa müəllimlərimiz qalıb. Mirvari müəllimə, Vəfa müəllimə, Zeynəb müəllimə qalıbdır. Cavab verməyəm məncə. Kim cavab vermək istəyir? Güllər müəllimə gəldi. Bəli, gəldim. Bəli, müəllim, inşallah ikinci gün olacaq növbəti dərsimiz. 2, 4, 6, bəli. Hə, Güllər müəllimə düzəldi. Düzəldi. Bəli. Müəllimə, şagirdləri müstəqil həyata, əmək fəaliyyətinə hazırlamaq, fəal vətəndaş mövqeyi formalaşdırmaq, onlarda vətənpərvərli, azərbaycançılıq hissini, belə deyim də, aşılamaq. Vəzifədir, yoxsa hüquqdur? Vəzifəmizdir. Yaxşı, bəs müəllimə mənə deyin görək, məktəb psixoloqu ilə əməkdaşlıq edib, məsələn, belə deyim də, çətin tərbiyə olunan şagird olsun və yaxud da ki, xaotik səsküy yaradan, xaos yaradan şagirdlər mi olsun, onlarla bağlı ölçü götürüb müəyyən bir danışıqlar aparılmasını təmin etmək müəllimin hüququdur, yoxsa vəzifəsidir? Vəzifəsidir. Vəzifəsidir, bəli. Yaxşı. Mənim bir dənə sual verin, bəlkə bilərsiniz. Kimlər sertifikatlaşdırmadan keçə bilər? Və yaxud da kimlər sertifikatlaşdırmadan azaddır? Kimlər azaddır? Bəli, sertifikatlaşdırmadan keçmirlər. Sertifikat 60 yaşdan yuxarı olan müəllimlər. Könüllü gedə bilərlər. Aralıq məzuniyyətində olanlar. Bəli. Sonra himayəsində körpə uşaq olanlar. Bəli. Məsələn, deyirik ki, uşağı tək başına böyüdən kişilər də daxil ola bilər bunların içərisinə. Düz deyilmi? Sosial məzuniyyətdən məsələn deyirəm ki, analıq məzuniyyətindən qayıdıb, amma bir ildən sonra, qayıtdıqdan bir ildən sonra imtihan verə bilərlər, yoxsa yox. Bir ildən sonra imtihan verə bilərlər. Azı 3 dəfə, belə deyim də, sertifikasiyadan keçmişsizlər. 3 dəfə imtihan, yüksək qualifikasiya müəllimlərdən imtihandan azad olunur. Yüksək olsun, aşağı olsun, fərqi yoxdur, ortalama olsun, ya aşağı yox, ortalama olsun. 3 dəfə imtihan verən müəllimlər, keçmiş müəllimlər sertifikasiyadan azaddırlar, bəli. Bir də ilk dəfə işə qəbul olanlar 3 il müddətinə, yoxsa 5 il müddətinə?
3 il müddətinə. 3 il. Əvvəl 5 il idi, sonra o qanun 3 il. 5 ildən 3 ilə qaldı. Bəli, bəli, bəli. Yaxşı. Müəllimə, hər kim gəldi pedaqoji fəaliyyətlə məşğul ola bilər. Nə olsun, bunun diplomu var. Olsun da, məsələn, olsun diplomu. Lap bakalavriyyət olmur, magistr diplomu olsun. Hər kəs də dəstəyə bilərmi? Xeyr, müəllimlik, yəni peşəsi olan müəllimlik sənətini... Yox, müəllimlik sənətini qutarıb. Məsələn, dil ədəbiyyat müəllimliyini filologiya fakültəsini qutarıb, magistr təhsili hətta alıbdır. Amma müəllim kimi işləməsinə icazə yoxdur. Hansı bir halları olarsa, məsələn? Hansı bir halları? Məsələn, müəllimə, bax, icra hakimiyyəti orqanının qoymuş olduğu, müvafiq icra hakimiyyəti orqanının qoymuş olduğu bayaqdan etik davranış qaydaları danışırıq, müəllimə. Pozduğuna görə əmək müqaviləsinə xitam verilən şəxslər. Bəli. Bir il fəaliyyət göstərə bilməz. Müəyyən, bax, bu etik davranış qaydasını pozduğuna görə əmək müqaviləsinə xitam verilən, yəni işdən azad olan şəxslər bir il icazə yoxdur, bu bir. Daha sonra, məsələn, icazə verilə bilməz kimlər? Ağır cinayət törətməsinə görə məhkumluğu üstündən götürülməmiş şəxslər və yaxud da ki, ödənilməmiş şəxslərdir. Bunlara da icazə yoxdur. Sonra, məhkəmənin, belə deyim də, qanunu qüvvəyə minmiş qərarı ilə pedaqoji fəaliyyətlə məşğul olması qadağan edilən şəxslər, məsələn, hər hansı bir cinayət törətməkdən əlavə, məsələn, uğurluq elə bilər şagirdinə müvafiq davranış qaydalarını əməl etmədiyinə görə məhkəmə qərarı ilə onu uzaqlaşdırma verilibdir. Ona da icazə yoxdur. Məsələn, o da fəaliyyət göstərir. Bir il ərzində, müəllimə, eləmi bir il ərzində? Bir il ərzində əmək müqaviləsinə xitam verilən, yox, bir il ərzində əmək müqaviləsinə etik davranış qaydasını pozduğuna görə xitam verilən müəllimlərdir. Bir il ərzində odur. Qalanları isə bir il ərzində yox, ümumiyyətlə fəaliyyət göstərə bilməzlər. Fəaliyyət göstərə bilməzlər ümumiyyətlə digərləri. Məsələn, bu halları mütləq şəkildə nəzərə almalıyıq. Bir də ki, məsələn, belə bir şey var ki, xəstəliklə əlaqədar olaraq, məsələn, keçici xəstəliyi varsa, həmin insanlar heç cürə, yəni belə deyim də, dövlət tərəfindən təyin edilib ki, Allah göstərməsində, yəni nəfəs yolu ilə, belə deyim də, şagirdlərə ötürülə bilər, cəmiyyətə ötürülə bilən xəstəliyi varsa, həmin insanlar da işinə fəaliyyət göstərə bilməz. Bu da var. Yaxşı, müəllimə, bəs mənə deyin görək. Müəllimin etik davranış qaydaları qaydalarına əməl etməsi vəzifədir, yoxsa bu hüquqdur? Vəzifəsidir müəllimə. Etik davranış qaydalarına əməl etmək müəllimin vəzifəsidir. Bəli, doğrudur. Doğrudur müəllimə, tamamilə doğrudur. Məsələn, müəllimə, sinifinizdə imkanlı uşağı da var, kəsib uşağı da var, orta təbəqəyə məxsus uşağı da var. Çox təəssüf eləyirəm ki, cəmiyyətimizdə elə bir müəllimlərimiz də var ki, müəllimliyi adına zidd olan hərəkətlər eləyirlər. Məsələn, düzdür, qanunda elə bir şey var ki, istəyir müəllimlər günündə, istəyir məsələn 8 martda və yaxud digər günlərdə şagirdlərdən heç bir halda hər hansı bir hədiyyə falan alması qəti qadağandır. İndi şagird olur ki, valideyn deyir ki, yox müəllimə istəyirəm ki, nəsə hörmət edeyim, gül gətirir, ya nəsə belə bir hallar olur da, düz deyil, var da elə bir hallar. İndi sinifdə kəsib şagirdlər də var, kəsib təbəqəyə, orta təbəqəyə və yuxarı təbəqəyə. Yuxarı təbəqəyə malik olan hədiyə gətirir hər dəfə, aşağı təbəqəyə və orta təbəqəyə malik olan maddi durumuna nəzərə alıb, heç nə gətirə bilmir. Müəllim onu gözüm çıx deyə salır və daha çox hədiyə gətirən uşağa meyillidirsə, hansı prinsipi pozmuş sayılır? Burada mədəni davranış. Yox. Evet. Qərəzsizlik. Orada deyir ki, sosial mənşəyi. Baxın, sosial mənşəyi. Sosial mənşə nədir? Yəni, belə deyim də, aşağı təbəqə, yuxarı təbəqə maddi durumunu nəzərə almaq. Və bunlar artıq qərəzsizlik prinsipi pozulmuş sayılır. Yaxşı,
Məlmə, müəllim özünün və ya maraqlı şəxslərin, özünün və ya maraqlı şəxslərin mənafelərinin vəzifə funksiyalarını icrası zamanı ona təsir etməsinə yol verməməlidir. Qəti şəkildə yol verməməlidir ki, ona təsir eləsində. Nə də şərait yaratmamalıdır. Məsələn, təsir göstərilər ki, yox, sən də danışsan, bu uşağın qiyməti mütləq bu olmalıdır. Amma siz bilirsiniz ki, o uşaq, məsələn, 5-lik uşaqda deyir ki, yox, onun valideyni bilirsən necə adamdır, 4 yazgından geçsin. Niyə əlaqlı olsun? Sal onu, onun vaxtı ilə valideyni gəlib məktəbdə qırğın qiyamət salıbdır. Siz də buna şərait yaratmırsınız. Yaratmırsınızsa, yol vermirsinizsə, hansı prinsip əməl etmək sayılırsınız? Orada peşəkarlıq və fərdi məsuliyyət. Yox. Yenə qərəfsizlik. Şərait yaratmışsınız, icazədə vermişsiniz. Qərəfsizlik sayılır. Bəli. Yaxşı. Mən kütləvi informasiya vasitələrinə, məsələn, çıxışlar zamanı qanuna uyğun şəkildə cavab verirsiniz. Qanuna uyğun şəkildə, belə deyim də, məlumat əldə edilməsinə şərait yaradırsınızsa, hansı prinsipə əməl etmiş sayılacaqsınız? Kütləvi informasiya. Bəli, kim sözü var orada? Kütləvi informasiya, cəmiyyətə yararlı məlumat. İctimai etimad. İctimai etimad. Bu qədər mənim sizləndə. Təşəkkür, çox sağ olun. Sonra keçdik növbəti cavab verməyən müəllimlərimizdən. Kim cavab vermək istəyir? Axşamınız xeyir, Nadilə müəllimə. Axşamınız xeyir, müəllim. Hər vaxtınız xeyir. Gəldiniz, müəllim. Mən biraz kənarda müraciət edirəm, megabaytla qoşuluram. Tamam. Bara biri qoşulub çıxıram. Problem deyil, müəllim. Problem deyil, narahat olmayın. Mənə sual cavab edin. Olar ya. Olar. Onu deyəcəkdim, istəyirsiniz, sual cavab eləyək sizi. Tamam, müəllim. Müəllim, bəs mənə deyin görək, sizə sual verir. Oxumuşsunuz da yəqin ki, düzdür? Mən qatçı oxumuşam, elə çox oxumamışam. O, deməli, hüququndan vəsləni oxumuşam, heç aşağı biraz vaxtım yoxdur bu günləri. Ona görə nəyə cavab verirəm? Yəqin, hüquq vəzifədən sual verirəm, eybi yoxdur. Hüquq vəzifədən sual verirəm. Yox, fərq yox, sual verirəm, hamısından sual verirəm. Yaxşı, tamam. Müəllim, siz mənə deyin görək, cəmiyyətdə ziyanlıq nümunəsi göstərmək hüquqdur, yoxsa vəzifədir? Deməli, vəzifə olar da müəllim, ziyanlıq. Bəli. Müəllimin yüksək müəllimliyi özünün nüfuzunu yüksək, belə deyim, yüksək şəkildə tutmaq. Əxlaq normalarına əməl etmək vəzifədir, yoxsa hüquqdur? Deməli, o bir dəqiqə müəllim onu oxumuşdum. Deməli, bu əxlaq normalına, deməli, bu hüquqdur, hüquq. Hüquqdur. Yox, vəzifədir. Vəzifə. Bu bizim borcumuzdur, vəzifəmizdir, bəli. Hayır. Yaxşı, valideynlərlə daimi şəkildə müəllim, şagird, valideyn üçlüyü yaratmaq, valideynlərlə əməkdaşlıq etmək hüquqdur, yoxsa vəzifədir? Valideynlərlə əməkdaşlıq etmək, hə? Bəli. Deməli, bu müəllimin vəzifəsi olar da, yəqin müəllimə. İndi oxumamışam, biraz indi bəlkə də düzgün cavab verə bilmirəm. Vəzifə olmalıdır, düzgün cavab. Vəzifədir, bəli. Yaxşı, bəs müəllim mənə deyin görək. Müxtəlif təkliflər irəli sürmək, belə deyim də, təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olmasını iştirak etmək hüququmuzdur, yoxsa vəzifəmizdir? O, vəzifədir. Hüquqdur. O, istəsəm təklif irəli sürə də bilərəm, sürməyə də bilərəm. Bu, məndən asılı olan bir şeydir. Deməli, idarə olunması, dövlət siyasətinə həyata keçirməsindən qarışıq salınım, bağışlayın. Dövlət siyasətinə həyata keçirmək vəzifədir, bu isə hüquqdur. Vəzifədir, bəli, bu hüquqdur. Tamam. Müəllim, şagirdlərin psixi və fiziki zorakılığının qarşısında alınmasında, şagirdlərin mənəvi dəstəyin aşılanmasında dərindən kömək etmək, bullyinga məruz qalan şagirdlərin
bullying'in qarşısını alınmasında, dərindən kömək etmə, psixoloqla əməkdaşlıq, bunlar nə sayılır? Bunlar? Hüquq yoxsa vəzifə? Vəzifə olar da yəqin ki. Vəzifədir, bəli. Yəqin ki, yox, müəllim. Vəzifədir, mütləq şəkildə vəzifədir. Yaxşı, siz bayaq dərsdə yox idiniz, təkrar suallardan verin. Məsələn, müxtəlif illərin, hər ilin bir özünün, məsələn, adı var da. Məsələn, Yaşıl Dünya naminə Həmrəylik ili oldu bu illəri. Cumhuriyyət ilimiz olubdur, Heydər Əliyevin 100 illiyi olubdur. Yəni, bu kimi illərin keçirilməsinə bağlı, sizlə tədbirlərin keçirilməsinə bağlı, belə deyim də, həmin o dövlət siyasətimi deyək, və yaxud da ki, tədbirlərin keçirilməsinə bağlı fikirlərə mütləq şəkildə əməl edilməlidir. Vəzifədir, yoxsa hüquqdur? Deməli, o vəzifə olmalıdır, vəzifə. Vəzifədir, bəli, doğrudur, vəzifədir. Yaxşı, yaxşı müəllim. Məsələn, şagirdinizin biri gəlib deyir ki, müəllim, Hindistanda bizdə, belə deyim də, ət yemək, məsələn, normal bir haldır. Hindistanda, məsələn, inəyin ətini yemək günahdır. Onlarda, deməli, müqəddəsdir də olmaz. Müqəddəsdir, bəli, başlayır lağlağıya salmağı. Lağlağıya salır. Siz də başlayırsınız lağa salın, lağa qoymağa. Bu hansı prinsip pozulmuş sayılır müəllim? Bu deməli bir dəqiqə onu loyallıq ya qərəzsizlik. Qərəzsizlik şəhər bu, qərəzsizlik. Qərəzsizlik. Yaxşı. Müəllim, bəs sinifinizdə, belə deyim də, şagird mübadiləsi baş verir. Məsələn, mən özüm Bakı Dövlət Universitetini oxuduğum dönəmdə yaxşı oxuyan 3 tələbəni göndərdilər, şagird mübadiləsi getdi. Bir fənni müəllim, mən Qafqaz Universitetində oxumuşam Azərbaycan dilinin fonetikasını. Qafqaz Universitetdən 3 yaxşı oxuyan tələbəni göndərmişdilər, biri də mən idim. Getmişdim, həmin dönəmdə orada türklər fəaliyyət göstərdi Qafqaz Universitetində. Həmin dönəmdə tələbələrin də əksəriyyəti türk idi. Elə peki, türklərin arasında azərbaycanlılar daxil olmuşdu və yaxud da biz, belə deyim də, qrupda 25 tələbə idik. 25 tələbədən 25 azərbaycanlı idik, 4 nəfərdə türk tələbə var, 29 tələbə idi qrupda. Müəllim bunları ayrı seçkili salarsa, hansı prinsip pozlar? Məsələn, ayrı seçkili salar ki, bu azərbaycanlıdır, gözüm çıxdıya saldılar taqqim mənim və yaxud da ki, 25 nəfəri yerləşib 4 nəfərə. Buyurun. Onu deməli, irqi ayrı seçkili belə olmalıdır. Nədir bu, müəllim? Dini irqi ayrı seçkili mənsubiyyət, bu nədir? Onu bilirdim, o insan vaxtı onu öyrənmişdi, amma belə irqi ayrı seçkili eləmək olmaz, amma ki, hansı... Qərəzsizlik. Qərəzsizlik, tamamilə doğrudur. Yaxşı, müəllim, şagirdlər bir-birləri ilə, məsələn, görürsünüz ki, konfliktə yol veriblər. Konfliktə səbəb nədir? Məsələn, iki şagird bir-birinə olan söhbəti digərinə çatdırıbdır. Bu da deyir ki, mən səni inam etibar eləyim, bu sözü demişdim. O şagird hansı prinsipi pozubdur? Və yaxud da şagird gəlib ürəyini açıb sizə deyibdir, siz də şagirdin dərsdə olmadığı dönəmdə başlayırsınız onun şəxsi sirlərini siniflə açıb bölüşməyə. Hansı prinsipi pozmuş sayılarsınız? Bu, deməli, şagird yönümlülük, ya nəticə belə bir, yəni, ya obrisi o, kurukulumu... Yox, etik davranış qaydasına aiddir bunu, hansındandır? Konfidensiallıq. Konfidensiallıqdır. Bir də sual verim, müəllim, başqa bir sual da verim sizə. Müəllim, başqa bir məktəblə bağlı fikirlər, çıxışlar, məsələn, tutaq ki, yan məktəbin, belə deyim də, Nadilə Məmməşliyə məktəbin kollektivindən nəsə bir eşitmişsiniz, başlayırsınız kollektivinizdə danışmağa. Bu kimi, belə deyim də, tənqidi çıxışlara yol verirsinizsə, amma prinsipi pozdunuz.
etik davranış qaydasını pozdur. O pozduğunuzu da dərhal anlayıb, sözünüzü geri götürüb, belə deyim də, söhbəti daha yumuşaltmaya çalışırsınız, öz səhvinizi anladınız. Bu hansı prinsipdir? Tez bir şəkildə o yanlışlığı aradan götürməyə çalışırsınız. Hansı prinsip olur? Anlayıb, nəsə nəticə çıxartmağı, belə bir şey. Bəli, bəli. Aha. Hansıdır o? Prinsip o, nədir? İctimai. O deməli. Etimad. İctimai nə? Etimad. Etimad, bəli, ictimai. Bəli, ictimai etimad. Bu qədər, müəllim. Təşəkkür sizlə də bu qədər. Müəllim. Bir də daha, necədir? Yaxşıdan bir az baxmamışdım. Bugün hə, işlərim var. Hə, hiç olunur ki, müəllim, baxmamışsınız. Bugün baxmamışsınız. Yəni, doğruya doğru bugün baxmamışdır, siz sonurdu. Yo, baxmamışam, mən həqiqət ona baxmamışam. Köhəbiliklərdən istifadə edib deyildir. Mən imansız qrupda həqiqətən kitabı qoyuram, özüm oxuyuram da. Özüm oxuyuram, onlar da deyirəm ki, oxusunlar, dinləsinlər. Heç kəs gəlmir. Amma biri qaynanasına, qaynatasına danışan kimi hamısı gəlir. İndi mənimə siz hansı prinsipi pozdunuz? Öz qrupunuzda olan söhbəti mənə dedir. Qərəzsizliyim. Bəli, nümunədən nümunə çıxartdıq. Bəli, o... Maddə 23 ilə 24-ü oxumuşdum. O bizlərdə o başqa atdığı etik davranış növləri vardı. Bəli. Yəni, bu dedikləri də oradadır, hə? Bəli, bəli, oradadır. Bir də bir sual ki, sən düşmüşdü, mənim bir iş yoldaşım vardı, ona düşmüşdü. Deyib ki, tutaq ki, dərsdən çıxmışsınız tərəfiz vaxtıdır. Direktor kənarda durub, siz də koridordan belə gedirsiniz də, koridor indi məktəbin eyvanı ilə də koridorda. Görürsən, ikinə uşaq savaşır orada, dalaşır. Direktor da kənardan durub, baxır. Sizin münasibətiniz necə olar? Necə münasibət bəsləyərsiniz sənin vəziyyətdə o uşaqlara? Ya direktor da kənardan durub, baxır, siz də oradan gedirsiniz, ikinə də uşaq dalaşır. Mən heç direktor orada olsa da, olmasa da, mən gedib müdaxilə eləyərəm, mütləq şəkildə konfliktin yaranma səbəbini öyrənərəm və konflikti şagirdlərlə, konfliktin ən gözəl yolu şagirdlərlə fərdi şəkildə danışmaqdır. Çünki ikisini eyni halda danışarkən o onu günahlandıracaq, bu bunu günahlandıracaq, ortalığa heç nə çıxmayacaq. Şagirdlərin özü ilə danışar, birinci şəkildə danışmaq lazımdır, ayrı-ayrıqda, fərdi şəkildə, sonra ətraf mühitdə nəzərə almaq lazımdır ətrafdakı. Amma çalışmalıdır ki, o dostumun dostu məsələsini nəzərə almayıq. Çünki, məsələn, deyirəm ki, Nadilənin rəfiqəsini çağırsam, tutaq ki, İradə müəllimə. İradə müəllimə, hə, deyəcək ki, yox, Nadilə Məmmədə günah yox idi. Alidə Məlmənə Nadilə Məmməd dalaşıbdı. Alidə Məlmənin də tərəfini saxlayacaq Səbirə Məlmə. Səbirə Məlmədə deyəcək, yox, oya sən nə danışsa Alidə Məlmədə günah yoxdur. Seyran mənim də qalacaq ki, bilməyəcək hansının fikrinin doğru olduğunu. Ona görə də kənar şəxsləri, daha kənar şəxsləri. Yəni, yaxınlarını yox, yaxın bildiyimiz rəfiqələrini, dostlarını yox, kənar şəxslərində mülahizələrini dinləməliyik. O halda sonra orada səhvlərlə bağlı indi onları deyəcəyik. Onlara gələcəyik, yəni konfliktlərin həll olması ilə bağlı fikirlər var. Onları müzakirəsi gedəcək, müəllim. İndi İndi bu olur müəllimin vəzifəsi, yoxsa hüququ həmin uşaqları? Müəllimin vəzifəsidir. Vəzifəsidir. Bəs kənarda nümunə... Salam, axşamınız xeyir, müəllim ələ. Axşamınız xeyir, müəllimə, hər vaxtınız xeyir. Nəyə maddə? Müəllimə, dərs olub. Dərs nə vaxtdan soğuz zaman? O deyir ki, mən belə cavab verdim. Dedi, uşaqlara yaxınlaşaram və onları demək, dalaşan vəziyyətdə də onları sakitləşdirərəm və səbəbini soruşaram ki, niyə dalaşırsınız? Elə onu deyirəm də, yəni, mütləq şəkildə səbəb araşdırılmalı. Sinif rəhbərini çağıraram, sinif rəhbərini çağıraram, həmin sinif uşaqlarını sinif rəhbərini çağıraram, söhbətdən apararaq belə bir şeyin başlanarak. Məktəb psixologunda cəlb etmək mümkündür, məktəb psixologunda cəlb eləmək mümkündür həmin hallarda. Özümüz danışırıq. Sinif rəhbəri məktəb psixologuna həvalə edirsiniz, onlar həll edirlər. O halda konflikt. Bu belə suallar düşəcək çox kimi. Bilirəm, müəllim, bilirəm. Bəs onu deyirəm də, psixoloji sualların cavabı da gedəcək. Metodiki suallar da veriləcək müəllim sizlərə. Hamısı yoxdur, kurikulumun hamısı keçirilmir sizdə. Bəzi lazımı, məsələn, hüquq vəzifələrinizi bilməz, etik davranış qaydalarını bilməz. Bunlar mütləqdir də. Yəni, amma qalan bütün şeyləri kurikulumdan keçirəcəksiniz deyə bir şey yoxdur. O, yalan olar. Lazım olan şeylər. İnşallah. Lazım olanları. İnşallah. Allah qoysun. Məlumə, mən baxacam, o etik davranış qaydalarına baxmamışam. Mən hüquq vəzifələrə baxmışdım o etikinə.
O bizə baxmamışdım. İndi yəqin çıxacağam bu şeydən. Dərsdən də çıxaram. Dərsin təkrarına baxaram sabahları. Bir də onlara baxıram nənə müəllimə sağ olun. Tamam, yaxşı müəllim oldu. Tamam. Sabah gələn dərsdə nə olacaq yazdım o. Deyəcəm müəllim, qrupda elan eləyəcəm. Müəllim dərslər saat neçənci günlər olur? Müəllimə 2-ci, 4-cü, 6-cı gün saat 9 tamamda. 2, 4, 6. Bəli, saat 9 tamamda. Vəfa müəllimə, hazırsınız müəllimə? Müəllimə, cazıqam, mən də bir söz deyim. Əlbəttə ki, buyurun. Bu keçdiyiz dərsləri mən bugün qoşulmuşum da, nə keçmişdik, atacağım sizdən. Mən də baxam. Atacağım müəllimə, narahat olmayın. Sizdən bu dərsdən sonra məşğul olacağım. Yəni, nələr var, hamısını atacağım sizdən, narahat olmayın. Oldu. Tamam. Hə, deyin görün müəllimə, Vəfa müəllimə, başlayaq sizdən, oxumusunuz müəllimə? Belə də müəllimə, baxmışam da. Tamam. Eynən güllər müəllimə danışığı deyə danışığınız. Müəllimə, mənə deyin görək. Mənə deyin görək. Sinifə daxil olduz. Cəmiyyətin və dövlətin maraqları naminə. Öz peşə fəaliyyətinizi keyfiyyətlə və səmərəli təşkil etməyi özünüzə bir vəzifə borcu kimi qəbul etdinizsə, bu sizin hansı biriniz və əməl etmiş sayılmış olursunuz? Mənim deyirsən, peşəkarlıq və fərdi məsuliyyət. Yox, vicdanlılıq. Borc bilirsinizsə, borc söhbəti var, vicdanlılıq. Amma desəm ki, peşəkar səviyyədə yerinə yetirməyə borcludur, vəzifə funksiyalarını keyfiyyətlə idarə edir, yerinə yetirir, intizam məsuliyyəti daşır. Bəli, onda peşəkarlıq və fərdi məsuliyyət. Aydındır o halda. Yaxşı, bəs müəllimə, mənə deyin görək, mənə deyin görək. Səhvinizi anladınız, səhvinizdən nəticə çıxartdınız. Pozmuş olduğunuz qaydanın tez bir şəkildə bərpa olunmasını əlinizdən gələni etdiniz. Hansı prinsipdir? İctimai etibar. Doğrudur, ictimai etibar. Yaxşı, belə deyim də, cəmiyyətdə olan insanların sosial mənşəyini, ictimai mənsubiyyətini hörmətlə yanaşılmasını təmin etmək. Nədir bu? Qərəzsizlikdir, mənim deyəsəm. Doğrudur, qərəzsizlik. Hər bir müəllim təhsil verən səmimi olmalıdır, çalışqan olmalıdır. Məsələn, biz müsahibə mərhələsində ünsiyyət bacarıqları dedik. Ünsiyyət bacarığına görə sizə 4 bal dedim veriləcək. Həmin ünsiyyət bacarığınızı, səmimiliyinizi ortalığa qoyub, maksimum 4 balınızı ala bilsəniz, sizdə hansı etik davranış qaydası tam şəkildədir deməli? Mədəni davranışdır mənim. Doğrudur, mədəni davranış. Yaxşı, müəllimə, bəs mənə deyin görək, əgər sizin peşə vəzifənizə aidiyyatı yoxdursa, belə deyim, istəyir özünüzün məktəbinizdə işlədiyiniz məktəb, istəyirsə də digər təhsil müəssisəsinin, məsələn, dövlət orqanlarının fəaliyyəti ilə əlaqədar olaraq, belə deyim də, tənqidi fikirlər irəli sürülür, siz o fikirləri heç bir rəy bildirmirsiniz, onlardan qaçırsınız. Bu nə olur? Qarəsizlikdir, mənimə. Qaçırsınızsa, çəkinməlisiniz, qaçmalısınız. Loyallıq. Loyallıqdır, mənimə. Yaxşı, müəllim daim təmkinli olmalıdır. Diqqətçil olmalıdır, təmkinli olmalıdır. Bu nədir? Mədəni davranışdır, mənimə. Bəli, mədəni davranış. Doğrudur, mənimə. Müəllimə, siz imtihan verdiniz, sertifikatlaşdırmadan keçdiniz, sonra vəzifə imtihanı vermək istəyirsiniz, direktor olmaq istəyirsiniz. Bu sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmdur, mənim. Hüququnuzdur. Bəli, doğrudur. Yaxşı, mənim belə deyim də, sinifdə dərs deyirsiniz, dərs dediyiniz təqdirdə yuxarıdan, məsələn, belə deyim də, yağış yağdığı təqdirdə tabandan su damır, ora bir qab qoyası olursunuz, şagirdləri dəryana yaxın buraxmağa qoymursunuz ki, mütləq şəkildə, belə deyim də,
cəriyana su keçirdə bilər və şagirdləri belə deyək də həyat təhlükəsi yarana bilər. Amma halbuki sizin normal belə deyim təhlükəsiz iş şəraiti ilə təmin olunmaq hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmdur mənim. Bəli, hüququnuzdur. Bəli. Şuxlar görünür, mən ona görə hər dəqiqə çıxıram. Bizdə bugün şuxlar yaxşı olmadı. Ona görə də hər dəqiqə çıxıram. Eybi yoxdur, mənim. Problem deyil. Gələn dərs sualları beləyərəm sizə. Narahat olmayın. Yaxşı. Mənim, siz müxtəlif təcrübələr qazandınız. Məsələn, getdiniz məktəblər arası mübadilələr keçirildi. Siz digər müəllimlərin dərslərində oturdunuz. Digər müəllimlər də sizin dərslərinizdə oturdu. Həmin o dərslərdə oturan zaman müəllimə özünüzün öyrənmiş pedaqoji təcrübələrinizi həmin o məktəblər müəllimləri ilə onlar da öyrəndiklərini sizlə bölüşürlər. Bu vəzifədir yoxsa hüquqdur? Vəzifədir müəllimə. Vəzifədir, bəli, tamamilə doğrudur. Vəzifədir müəllimə bu. Doğrudur müəllimə. Yaxşı, dövlətin vermiş olduğu, yürütmüş olduğu siyasi hadisələrdə, siyasətdə məsələn iştirak etmə hüququnuzdur, vəzifənizdir. Vəzifəmdir müəllimə. Vəzifənizdir. Hüquq. Məsələn, deyirik ki, müəllimə, tutaq ki, qərar qəbul edilib ki, saat məktəbdə şagirdlər yoxdur, amma belə deyim də, şagird olmasa belə müəllim işinə getməlidir. Getməlidir. Getmək sizin vəzifəmdir müəllimə. Bəli, o sizin vəzifənizdir. Bəli. Və yaxud da ki, müəllimə, gündəlik olaraq dərsə hazırlıqlı getmək sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Müəllimə, vəzifəmdir. O da vəzifənizdir. Doğrudur müəllimə. Doğrudur. Yaxşı. Bəs metodik vəsaitlərdən, müxtəlif vəsaitlərdən istifadə etmək hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmdur, müəllimə. Hüququnuzdur. Doğrudur, müəllimə. Bir sual da verim sizə. Məsələn, mən sinifdə dərsi istədiyim şəkildə qura bilərəm. Qrupla olsun, fərdi olsun və yaxud da ki, kollektivlə olsun, cütlərlə olsun. Hansı formada istəyirəm? Kənar şəxs sənizsə müdaxilə eləyə bilməz. İstədiyiniz formada qura bilərsiniz. Bu sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmdur, müəllimə. İstədiyim formada qura bilərəm. Tamamilə doğrudur, hüququnuzdur. Doğrudur, müəllimə. Təşəkkür sizə də. Çox sağ olun. Təşəkkür, müəllimə. Soram, kim qaldı? Mirvari müəllimə. Bəli, müəllimə, axşamınız xeyir. Axşamınız xeyir. Mirvari müəllimə, oxumusunuz müəllimə? Bəli, oxumuşam. Oxumasanız belə əslində bu formada təkrarlamaq mənə yadda qalır. Mənə elə gəlir, yadda qalır oxumadığı. Sizi demirəm, ümumiyyətlə insan oxumasa da yadda qalar mənə elə gəlir. Sualcılar formasına daha yaxşı yadda qalır. Yaxşı, müəllimə, belə deyim də, tənqidi çıxışlardan uzaq durmaq, tənqidi çıxışlardan uzaq durmaq, belə deyim də, yersiz tənqidi çıxışlardan, kimin haqqında yersiz rəy verməkdən, hansı bir təhsil müəssisəsi olsun, bu hansı prinsipdir? Loyallıq. Loyallıq, yaxşı. Bəs müəllimə, dərsinizi dinləyərkən, dərsinizi dinləmədən sonra dərsinizə qarşı belə deyim də, tövsiyə edici xarakterli bunu belə etsəniz daha yaxşı olardı prinsipi ilə yanaşılan tənqidi fikirləri qəbul edib ondan nəticə çıxartmaq, qiymətləndirmək hansı prinsipdir? Mədəni davranış. Mədəni davranış tamamilə doğrudur. Yaxşı. Müəllimə, mütləq şəkildə ünsiyyət bacarının formalaşdırılması olmalıdır insanda. Qarşısındakına mənfi auranı yox, müsbət auranı ötürməyi bacarmalıdır. Bu, hansı prinsipdir? O da elə ünsiyyət varsa. Mədəni davranış. Bəli, ünsiyyət mədəni. Bəli, mədəni davranış. Müəllimə, bir valideyndir. Çox aqresiv bir valideyindir. Siz də valideyn iclasında hələ bələd deyilsiniz. İlk valideyn iclasınızdır həmin sinifdə. Deyirsən ki,
sənin uşağın məsələn məsələn Rübabə, Rübabə kimdirsə bugün yaman dilmə düşübdür. Sənin şə, övladın Rübabə əslində belə deyim də heç də evdə tərbiyə vermirsiniz ona, düzgün yanaşmırsınız, uşaq bütün günü digərlərinə mani olur, rəfiqələrinin saçını dartır, yəni yersiz hərəkətlərə yol verir. Valideynlə aranızda yaranan münasibət. Valideynlə aranızda yaranan münasibət. Hansı prinsipi əməl etməmiş olduğunuzu göstərir? Hansı prinsipi siz əməl eləmədiniz? Məsələn, o da sizə... Yox, konfidensiyallıq deyil. O, yox, orada konfidensiyallıq. Yox, o da deyil. Mədəni davranışdır da, düzgün yanaşmadıq. Valideyn də mədəni davranışdır. Düzgün yanaşmadıq axı. Bəli, düzgün yanaşmadıq. Mədəni davranışdır. Hər bir diqqət yetirməlidir müəllim. Düzgün şəkildə kənarı da tənqidi fikirləri də qəbul etməlidir. Özü də qiymətləndirməlidir. Özü də tənqidi yanaşarkən diqqətli olmalıdır. İradlara da mütləq şəkildə əməl etməlidir. Bəli. Yaxşı. Uşağında heç bir uşaq yanında soruşmayın ki, mənim uşağım necədir. Yaxşı. Bəs müəllimə, valideynlə, ikiniz aranızda olan söhbəti, məsələn, deyirəm ki, valideyn komitəsini sədrin seçirik də. Valideyn komitəsi ilə, belə deyək də, sinif rəhbərinin münasibəti bir qədər daha yaxşı olur digər valideynlərə nisbətən də. Sizin aranızda olan söhbəti, deməli, siz həmin o valideyn, məsələn, sizə deyilən, valideynin sizə dediyi söhbəti digər müəllimə və yaxud da digər bir valideynə bildirmiş olsanız, hansı prinsipə əməl etməmiş olarsınız? Yox, konfidensiyallıq. O ki, bizim aramızda olan söhbətdir, artıq digərinə də dediksə konfidensiyallıqdır bu. Yəni, gizli bir söhbət, belə deyək də. Məsələn, elə ola bilər də, əgər hansısa bir şagirdin atası həbsdədir, o sinif içərisində demək düzgün deyil də, sakitliyi bəli. Də çağırıb demək bəli, olmaz. Bizdə xəbərçilik yoxdur. Bəli. Və yaxud da ki, məsələn, belə deyim də, şagirdin hər hansı bir özündə psixi bir problemin olduğunu hiss eləyirsiniz. Bütün şagirdin özündən bütün uşaqların səsinə soruşmaq hüququmuz yoxdur. Çünki hüququmuz yox, daha doğrusu düzgün deyil. Çünki o uşağı da bəlkə istəyə bilmir ailə daxili münaqişədən və yaxud da ki, ola bilər ki, hegemonluq irəli sürən hər hansı bir şagird var, həmin o şagirdin qorxusundan deyə bilməyəcək desə, sonra başqa bir konfliktlərin yaranmasına gətirib çıxarda bilər. Ümumiyyətlə, hər bir addımımıza mütləq şəkildə, belə deyim də, diqqət yetirməliyik bu barədə. Müəllimə, hüquq və vəzifələrlə bağlı da sual verim sizə. Mükafatlandırılmaq, təltif olunmaq. Hüquqdur, yoxsa vəzifədir? Hüququmuzdur. Staj keçmək, vəzifə, məsələn, müxtəlif vəzifələr, elmi dərəcələr almaq hüquqdur, yoxsa vəzifədir? Hüququmuzdur, doğrudur. Yaxşı, məktəbdən kənar, belə deyim də, fəaliyyətlərdə, tədbirlərdə iştirak etmək hüquqdur, yoxsa vəzifədir? Vəzifəmizdir. Bu vəzifəmizdir, doğrudur. Yaxşı. Etik davranış qaydalarına əməl etmək hüquqdur, yoxsa vəzifədir? Vəzifədir. O da vəzifədir, doğrudur müəllimə. Doğrudur, o da vəzifədir. Yaxşı. Məktəb rəhbərliyi ilə, kollektivlə, valideynlərlə, şagirdlərlə, yəni təhsil alınanlar və digər təhsil işçiləri ilə əməkdaşlıq etmək hüquqdur, yoxsa vəzifədir? Vəzifədir. Vəzifədir. Doğrudur müəllimə. Təşəkkür müəllimə sizlə də bu qədər. Sonra cavab verəcək mənə kim? Cavab verəcək Zeynəb müəllimə. Bəli müəllimə. Zeynəb müəllimə, mənə cavab verin görək. Etik davranış qaydalarına əməl etmək vəzifədir, hüquqdur. Vəzifədir.
Vəzifəmizdir, məlumə. Vəzifəmizdir. Azərbaycan Respublikasının konstitusiyasının maddələrinə birə-bir əməl etmək və yaxud da ki, dövlətlər arası beynəlxalq müqavilələrdə göstərildiyi şəkildə qanunlara, nizamnamələrə uymaq. Hansı prinsipə əməl etmiş sayılırıq? Əməl etmiş? Etmək. Hansı prinsipə əməl etmiş sayılırıq? Məncə, məlumə, vəzifəmizdir. Yox, hansı prinsipə əməl etmiş? Prinsipin adını deyin, etik davranış qaydalarının adını deyin. Etik davranış qaydaları. Qanunun aliliyi deməli. Yaxşı, Zeynəb müəllimə, mənə deyin görək, müəllim nəzakətli və təmkinli olmalıdır. Nədir bu? Vicdanlıq. Yox, mədəni davranış. Mədəni davranış. Mədəni davranış. Öz peşə fəaliyyətini keyfiyyətli və səmərəli yerinə yetirməyə borcludur deyiriksə. Bu da peşəkarlıq. Yox, o vicdanlılıqdır üzrək. O vicdanlılıqdır. Məlumə, bir cürlə hə, oxşuyur, adam çaşırır. Bir var, müəllimə. Öz peşə fəaliyyətini keyfiyyətli və səmərəli yerinə yetirməyə borcludur. Bu vicdanlılıqdır. Bir də var, peşəkar səviyyədə yerinə yetirməyə borcludur və vəzifə funksiyasını keyfiyyətlə yerinə yetirməsinə görə intizam məsuliyyəti daşıyır. Bəli, bu dediyiniz peşəkarlıq və fərdi məsuliyyət. Məsuliyyət daşıyır deyilsə, bəli. İntizam məsuliyyəti daşıyırsa, bəli. Aydındır. Yaxşı, müəllimə, bəs məhdəyə görək, müəllim ümumiyyətlə qərəzsiz olmalıdır. Nə deməkdir qərəzsiz olmalıdır? Müəllimə, necə? İkinci dəfə verdiyi sual. Qərəzsiz olmalıdır deyirik. Qərəzsiz olmalıdır deyəndə nəyi nəzərdə tuturuq? Yəni, müəllimə, hər bir şeyə qərəzsiz yaraşmalıdır. Baş verən hadisələrə. Fərq qoymamalı. Ayrı seçkili salmamalıdır, fərq qoymamalıdır, qərəzsiz olmamalıdır, odur. Ayrı seçkili olmaz, bəli. Yaxşı, bəs mənə deyin görək, müəllimə, mənə deyin görək. Məsələn, bayaq nümunə çəkdim ki, şagirdlər, məsələn, ağ dərili, qara dərili söhbət olsun və yaxud da ki, məsələn, inşa vermişsiniz şagirdləri inşada birində, tutaq ki, dini bayramlardan, məsələn, İslam dininə mənsub bayramlardan, birində isə xristiyanların dini bayramlarından söhbət gedir. Deyir ki, uşaq deyir ki, müəllimə, mən xristiyanları mənsub olanı yazmaq istəyirəm. Siz deyirsiniz ki, xristiyanları kimdir ki, öz dinimizi yazdı, niyə xristiyanları yazmalısan? Siz onda hansı prinsipə əməl etməmiş olursunuz? Qərəzsizlikdir, müəllimə. Bəli, qərəzsizlikdir, doğrudur, müəllimə. Yaxşı, bəs müəllimə, mənə deyin görək, məsələn, bunu şagirdə dediniz, tutaq ki, o fikir irəli sürdünüz. Amma o fikir irəli sürdünüz, tez bir zamanda fikirə hissəyə, mən nə danışıram? Qəfil ağzınızdan çıxdı da bu ifadə. O qərəzsizliyi pozdunuz. Bu pozduğunuz halda tez bir zamanda onu düzətməyə çalışırsınızsa, hansı prinsip əməl etmiş sayılacaqsında? Aradan qaldırmaya çalışırsa ictimai etimad. Çünki o uşaq gedib evdə deyəcək ki, Zeynəb müəllimə sinifdə ayrı seçkili saldı. Halbuki biz demokratik ölkədə yaşayırıq. Bizim qonşumuz, məsələn, deyirəm ki, Daxın hansısa bir, məsələn, Saşa dayı çox yaxşı adamdır. Nə olsun ki, o Rusdur, xristiyandır, məsələn. Deməli, uşaq ictimai etimadı qorumağa çalışırsınız da, onda əməl etməyə çalışacaqsınız ki, yox, cəmiyyət içərisində qınaq obyektinə çevrilə bilərik. Bu etimadı doğrultmaq lazımdır. Yaxşı, müəllimə, valideynlərin, həmkarların şəxsi həyatı barədə heç bir məlumatı yaymaq o qəti şəkildə qadağandır. Hansı prinsip? Loyallıq mənim. Yox. Loyallıq, şəxsi həyatı barədə deyirəm. Konfidensiyallıq. Müəllimə, qarışıq salıram evlərinizə. Diqqətli oxuyaq, müəllimə. Diqqətli oxuyaq. Bir dəfə də video zahada baxarsa, yerinə oturacaq. Yaxşı, müəllimə. Testdə, daha doğrusu bu sual cavaba baxarsa, oturacaq yerinə. Narahat olmayın.
Kifayətdir mənim sizlən də bu qədər. Sonra cavab verəcək İntizar müəllimə. İntizar müəllimə buradadır. Müəllimə cavab verirsiniz. Nə bilim mənim, deyin, hazırlaşmamışam, amma deyin. Eybi yox, bildiklərim ola gəlir. Yəni, istəyirsinizsə qalsın, olsa gələn dəfəyə qalan müəllimlərimiz var. Cəzalandıracağım müəllimlərimiz. Nazlı müəllimə. Bəli. Mənə sual verirsiniz. Sevil müəllimə, mənə aldı ki, demişdi ki, müəllimə bugün mənə sual cavab eləmiyim. Gördü, yox. Gəlmişim müəllim. Hə, bir də Heybət müəllimdə. Heybət müəllim, nə deyirdiniz? Oxumamışdım müəllim. Ancaq ki, qulaq asıram da müəllim. Bilirəm müəllimə, bilirəm. Bir də yox idi, təzəlikcə gəlmişim. Hər rayondan bir nəfər var. Hər rayondan biri var. Şamaxıdan biri, İsmailidan biri, Astaradan biri. Görək də. Hə. İsmailidan Heybət müəllimdir. O özün deyir ki, hər rayondan biri var da. Şamaxıdan İntizar müəllimən deyir. Eyni regional oldu. Bəli, Dağlıq Şirvansız. Sevil müəllimə, onda sual verək. İntizar müəllimə, sonra sizə sual verəcəm. Yaxşı, müəllim. Oxumamışam, ancaq dinləmişəm dərsi. Tamam. Nafilə müəllimə, siz bir dərs də verirsiniz, elə bilirəm. Təlim nədir? Təhsil nədir? Yox, o 5-5 sualları deyirsiniz. 5-5 sualları, dedim, yığılacaq. Məsələn, 20-25 sual olan kimi deyəcəm müəllimlər. Gələn dəfə bunun sual cavabı gedəcək. Belə bir şey. 20-20 sualları yığılacaq. Hə, yəni 5-5. 25 olur. Bəli, bu formada. Ümumi şəkildə sual cavabı gedəcək, bəli. Aha. Hə, laf gözəl, narahat olmayın. Yəni, onu demişəm ki, onu yazmışdım qrupdakı, yəni o formada olacaq. Hər günə 5 sual demişdim. Amma görəm ki, məsələn, bu günə atmadım. Çünki proqram üzrə ağırlaşır da, yəni çox olanda keyfiyyət də olmur ona görə. Salih müəllimə, gecikmişsiniz müəllimə. Daha harası mənim kimi gedib gəlib. Hə. Sevil müəllimə, siz mənə deyin görək. Siz mənə deyin görək. Müəllimə, sertifikatlaşdırmadan kim keçə bilməz? Mənimlə rəsmində dərs əsnasında Güllər müəllimə ilə bunu müzakirəsini eləyib sizlərə ötürməyə çalışdıq. Sertifikatlaşdırmadan kim keçə bilməz? Kimlərə azaddır? Axşamınız xeyir müəllimə. Sertifikatlaşmadan, deməli, analıq məzuniyyətində olanlar müəllim. Hı-hı. Sonra uşağı himayəsinə elə bilginə ki, elə bir kişi müəllimlərə də aiddirlər. Yəni, himayəsində uşaq olarsa, onlar belə yadımda qalıb. Tamam, sonra. Analıq məzuniyyətində olanlar. Dedik. Sertifikatlaşdırmadan 3 dəfə keçmiş şəxslər, 60 yaşından yuxarı şəxslər könüllü şəkildədir. 3 il, müəllim, əvvəl 5 il olardı, indi 3 ildən bir olub. 3 ildən bir deyəndə miqdən işə qəbul olub, 3 ili tamam olmamış şəxslər. Bir də ki, müəllimə, sosial məsuliyyəti, bəli, buyurun. Bir də ki, müəllimə, analıq məzuniyyətindən qayıdıb, amma bir ili tamam olmamış şəxslər. Bunlar da, deməli, sertifikatlaşdırmadan azaddır, bəli. Yaxşı, müəllimə, hüquqla vəzifəni necə ayırd edəyəsiniz? Bu hüququmuzdur, bu vəzifəmizdir. Hüquq, məsəl üçün, müəllim, deyim ki, vəzifə budur ki, yəni məktəb daxilində məsələn olan qanunlardır, bunlar vəzifə götürülür. Yəni ki, hansısa bir təhsil nazirinin qoyduğu qanunları biz vəzifə götürürük. Hüquq, yəni mən əlavə məşğələlərdir ya, belə yadda saxlamışam da. Yəni bunları mən eləyə də bilərəm, eləməyə də bilərəm. Yəni bu məndən asılı olan bir şeydir. Tamam. Mən özümdə, Vəzifə öhdəlikdir, borcundur. Hüquq isə sənin tələb etdiyindir. Sənə ol qarşı olan borcdur, belə deyək də. Sənin tələb etdiyindir. Bəli, müəllim. Yəni ki, mən bugün mənə deyirsələr ki, məsələn, özüm istəsəm iclası öz sinif daxilində keçirə
keçirdə bilərəm, ya da keçirtməyə bilərəm. Yəni, bu məndən asılıdır. Məsələn, mənim sertifikasiya müsahibə mərhələsindən keçmək sizin vəzifənizdir. Vəzifənizdir. Bəli, bu vəzifənizdir. Amma məsələn, dərsə kənarda, məsələn, tutaq ki, bugünkü dərsə qoşulmaq hüququnuzdur. Yəni, istəsəz qoşula bilərsiniz, istəsəz qoşulmaya bilərsiniz. Bu, məcburi bir şey deyil. Könüllülükdür. Düzdür. Və yaxud da heç kəs sizə məcbur edə bilməz ki, mütləq şəkildə Nadilə müəllimə ilə qoşulmalısınız və yaxud da digər müəllimlə qoşulmalısınız. Bu, sizin bəli, bəli. O, məndən asılı olan bir şey, yəni özüm istəsəm, yəni ki, o hüquq ucağı sayılır, amma vəzifə dövlətin qoyduğu tələbdir, yəni bu vəzifədir. Yəni ki, adicə mən səcə belə yadda saxlayıram ki, məsələn, yol polislərin qoyduğu qanun, yəni ki, bu, bunlar vəzifədir. Yəni ki, bu olmalıdır. Mən belə götürürəm, belə yadda saxlayıram, indi bilmirəm nə dərəcədə düzgündür. Yəni ki, bu dövlətin qoyduğu qanun. Bəli. Təhlükəsiz işlərin təmin olunmaq, əxlaqi normalara əməl etmək vəzifədir, hüquqdur. Vəzifədir, məlim. Yox. Təhlükəsiz işlə və normal təhsil şəraitinə daha doğrusu təmin olunmaq hüquqdur, yoxsa vəzifədir? Hüquqdur, bəli. Hüquqdur, bəli. Yaxşı. Şagirdlərdə əxlaqi dəyərlərin aşılanması, mənəvi dəyərlərin, azərbaycançılıq ideologiyasının da tərbiyə olunmasında iştirak etmək hüquqdur, yoxsa vəzifənizdir? Təhsil alanlarda da, yəni azərbaycançılıq ideologiyasında tərbiyə etmək, bu sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Vəzifədir, mənim. Vəzifənizdir. Məsələn, müəllimə, belə deyim də, belə deyim, məktəbdən kənar tədbirlər keçirmək, sinifdən kənar tədbirlər keçirmək hüququnuzdur, yoxsa vəzifənizdir? Vəzifədir, mənim. Vəzifədir, bəli. Doğrudur, müəllimə. Yaxşı, belə deyim də, sinif qaydalarına əməl etməyi şagirdlərdən tələb etmək hüququmuzdur, yoxsa vəzifəmizdir? Vəzifədir, müəllim. Bəs desək ki, müəllimə, şagirdləri müstəqil həyata əmək fəaliyyətinə hazırlamaq hüququmuzdur, yoxsa vəzifəmizdir? Vəzifədir, bəli. Doğrudur. Yaxşı, bəs müəllimə desək ki, mütəmadi olaraq şagirdlərlə, valideynlərlə əlaqə yaratmaq, şagirdlərlə subyekt, belə deyim də, mövqeyində dayanmaq vəzifədir, yoxsa hüquqdur? Hüquqdur, məncə, müəllim. Vəzifədir. Borcumuzdur, bəli. Valideynlə əlaqə yaratmalısınız. Şagirdə bir əşyə kimi baxmamalıyıq. Şagirdə də öz hüquqlarını deməyə şərait yaratmalıyıq. Bu vəzifəmizdir, hüququmuz deyil, müəllimə. Yaxşı, müəllimə, şagirdlər arasında dini, irqi, əqidə, sosial mənsubiyyət və yaxud ictimai mənşəyinə görə ASS-kili yaranmasının qəti şəkildə əleyhinəsi sizdə hansı prinsip formalaşıb? Qərəzsizlik, müəllim. Qərəzsizlik, bəli. Qərəzsizlik. Müəllim adına şərəf və layiqətini uca tutmağa borcunuzdur. Peşə nüfuzunuzu möhkəmləndirmək sizin borcunuzdur. Bu nədir? Hansı prinsipdir? İctimai etimad. İctimai etimad, bəli. Kənar şəxslərin istəyir, bu həmkarınız ola bilər, məktəb daxil hər hansı bir şəxs ola bilər, valideyn ola bilər, şagird ola bilər. Onların şəxsi söhbətlərini kənara yaymamaq hansı prinsipin qorunmasıdır? Konfidensiallıq. Konfidensiallıq, bəli. Yaxşı. Təhsil müəssisəsinə və təhsil işçilərinin inamını artırmaq və möhkəmləndirmək nədir? İnamın artırılması və möhkəmləndirilməsi. Təhsil müəssisəsinə və təhsil işçilərinə.
Bu nədir? Bu oladlar, peşəkarlıq və fərdi məsuliyyət. Bu qədər müəllimə, təşəkkür. Deməli, intizar müəllimə, eləyək sual cavabı, yoxsa oxuyu sual cavabı eləyək. Deyək, sağ olun müəllimə. Deyək, siz sağ olun müəllimə. Başlayaq. Müəllimə, bəs mənə deyin görə, sizlərə qarşı edilən tənqidi münasibət, tənqidi yox, belə deyək, tövsiyə xarakterli tənqidi münasibətlərdən qiymət, nəticə çıxardıb onu qiymətləndirmək, hansı prinsipdir? Tənqidi təfəkkürdə tənqidə təfəkkür. Yəni nəticə çıxardıram özümdən. Hansı prinsipdir? Mədəni davranış. Mədəni davranışda, o mədəni davranışda. Aha, yaxşı. Müsahibə mərhələsində geyiminizə və yaxud da ki, orfeopik normalara, ləhzəyə falan dialektə əməl etməli. Hansı prinsipdir? Mənim ünsiyyət. Yox. Həmin bu ünsiyyət də hansı prinsipin içərisində daxildir? Mədəni davranış. Mənim UNESCO, SESCO, müxtəlif dövlətlər arası əlaqələr, daha doğrusu müqavilələr var. Həmin o müqavilələrdə insan hüquqları ilə bağlı olsun və yaxud da ki, digər hüquqlarla bağlı olsun, prinsiplərə əməl etməyə borcludur. Hansı prinsipdir bu? Demokratik prinsiplərdir. Qanunun aliliyi. Sonra qanunun aliliyidir. Əsasən qanunun aliliyi. Elə, o içərisində gedirlər. Elə odur da qanunun aliliyi. Vəssalam. Bəli. Odur müəllimə. Yaxşı. Müəllimə, məktəbinizə jurnalist daxildir. Jurnalistdən yerli yersiz məlumatların yol verilməsinin qarşısına alırsınız. Olmaz. Dəqiq və belə deyim də qaydalara uyğun şəkildə məlumat verilməsini təmin edirsiniz. Nədir bu? Konfidensiallıqda məlumat. Yo, dəqiq falan. İctimai etimad. Royallıq dəqiq, məlum, royallıqda. İctimai etimad müəllimlər, ictimai kütləvi informasiya vasitələrinə. Jurnalistə falan məlumat verirsə, amma dəqiq məlumat verirsin. Yəni, yanlış məlumatların yol verilməsinə şərait yaratmırsınızsa, bu ictimai etimad cəmiyyətə yanlış fikirlər vermirsiniz, aşılamırsınız. Yaxşı, müəllimə, mənə deyin görək, şagirdlərin, təhsil alanların, yəni, şərəf və layiqətinə hörmətlə, belə deyim, yanaşmaq hüququnuzdur, vəzifənizdir. Yox, vəzifənizdir. O sizin borcunuzdur, ona elə yanaşasınız. Bəs sizə yanaşılmasını tələb etmək? O hüququmuzdur. O hüququnuzdur, bəli. Sizə yanaşılmasını tələb etmək hüquqdur. Sizin özünüzün riayət etməsi borcunuzdur, vəzifənizdir. Yaxşı. Müəllimə, mükafatlandırılmaq, təltif olunmaq. Məsələn, sentyabr ayında 2 nömrəli məktəb idi. Müəllimə. 2 nömrəli məktəbdə sizdə. O mənim, bəli mənim 2 nömrəli. Hə, 2 nömrəli məktəbin direktoru onu deməyəm. İntizar müəlliməni təltifləndirdi, mükafatlandırdı. Nə oldu? Bu hüquqdur da müəllim. Hüquqdur, bəli. Hüquqdur, doğrudur. Yaxşı, bəs müəllimə mənə deyin görək. Nədən sual verək? Dərsinizdə, məsələn, beyin həmləsi, əqli hücum, debat, qruplarla iş, fərqi yoxdur, müxtəlif iş üsulları, metodlardan istifadə edirsinizsə, bu sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Mənim bu hüququmuz. Hüququnuzdur. Özüm istəyərəm, cütlərlə iş eləyərəm, özüm istəyərəm. Kollektivlə iş apararam. O mənim işim doğrudur. Tamamilə doğrudur. Doğrudur müəllimə. Yaxşı. Bəs valideyni dərsə cəlb eləyirsiniz ki, valideyn sənin övladın daha çox valideyn diqqətini görəndə daha çox məsuliyyəti artır. Ona görə də yaxşısı budur ki, məsələn, ayda heç olmasa 2 dəfə gəl dərsində otur. Valideynlə əlaqə qurmaq sizin vəzifənizdir, yoxsa hüququnuzdur?
Mənim o vəzifəmiz. Vəzifənizdir, bəli. Doğrudur. Əməkdaşlıq vəzifədir. Bəli, əməkdaşlıq vəzifədir, bəli. Yaxşı, müəllimə, görürsünüz ki, şagirdlər arasında müxtəlif konfliktlər baş veribdir. Həmin konfliktləri, məsələn, bayaq Seyran mənim də sual verdi. Həmin konfliktlərin aradan götürməkdən ötürü mütləq şəkildə neynirsiniz? Aradan götürməkdən ötürü psixoloqa müraciət edirsiniz, sinif rəhbərinə məlumat verirsiniz. Bu sizin vəzifənizdir, yoxsa hüququnuzdur? Mənim bu vəzifəmizdir. Vəzifəmizdir, bəli, tamamilə doğrudur. Doğrudur, müəllimə. Təşəkkür, sizlə də bu qədər. Soram kim qaldı? Vüsalə müəllimə cavab verirsiniz. Bəli, müəllimə. Vüsalə müəllimə, mənə deyin görək. Mənə deyin görək. Müəllimə, sinifdə görürsünüz ki, şagirdlər arasında dinə meyillik bir qismdə var, bir qismdə yoxdur. Məsələn, bir şagirdiniz hicab bağlayır, digəri bağlamır. Görürsünüz ki, bir şagirdinizə qarşı, həmin o hicab bağlayan şagirdinizə qarşı uşaqlar lağ eləyirlər. Nəsə bir, belə deyim də, siz də onlara qoşulursunuz, belə deyim də, deyirsən ki, hə, açsan daha yaxşı olar, məsələn. Halbuki siz özünüz hicablısınız, o mənada demirəm. Yəni, bu kimi hallar, dinari seçkilikmi, irqari seçkilikmi, bunlar varsa, siz də ona qoşulursunuzsa, hansı prinsipə əməl etməmiş sayılırsınız? Şəxsiyyət. Yox, şəxsiyyət. Qərəzsizlik. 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 Aha. Müəllim öz adını, şərəfini, ləyaqətini uca tutmağa borcludur. Peşə nüfuzunu möhkəmləndirməlidir. Hansı prinsip? Müəllimin vəzifəsidir. İctimai, yox, hansı prinsip deyirəm? İctimai etimad. İctimai etimad. Yaxşı, müəllimə, hər hansı bir, belə deyim də, məsələn, sinifdə bir şagirdiniz qara buğdaydı, deyirsiniz ki, sən lap zəncirlərə oxşayırsan. Ay, bizim bir qara balamız var, sən zənciyə oxuyursan. Belə bir şey deyirsiniz, müəllimə. Amma düşünürsünüz ki, hə, siz prinsipə əməl etmədiniz. Bunu dərhal düzəltməyə çalışırsınız. Amma sonra başlayırsınız ki, nə olsun ki, bizim ölkəmiz demokrat ölkədir, biz demokratik ölkədə yaşayırıq, bizdə fərqi yoxdur, rəngini falan. Etdiyimiz səhvi düzəltməyə dərhal çalışırıqsa. Nədir? Yox, yox. İctimai etimad. İctimai etimad. İctimai etimad. Müəllimə, Konstitusiyanın, Azərbaycan Respublikasının qanunlarının, həmçinin Konstitusiyanın maddələrinə olduğu şəkildə, olduğu kimi əməl etmək borcumuzdur. Bu hansı prinsipdir? Qanunun aliliyi. Bəli, qanunun aliliyi. Yaxşı, müəllimə, belə deyim də, kollektivlə münasibət yaratmaq, valideynlə münasibət yaratmaq vəzifədir, yoxsa hüquqdur? Hüquqdur. Yox, to is vəzifədir. Vəzifədir, bəli. Yaxşı, bəs desək ki, müəllimə, desək ki, necə, başqa bir şey deyə. Müxtəlif vəzifələrə seçmək, seçilmək. Məsələn, deyirsiniz ki, mən daha yaxşı tədbir apara bilirəm. Olar ki, məsələn, həmin tədbirlərdə özüm mütləq şəkildə, yaxşı şəkildə, məsələn, bu idarətliyi özümdə görürəm. Bu vəzifəni mənə həvalə edin. Bunu, bu sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Hüququmdur. Hüququnuzdur, bəli, hüququnuzdur. Yaxşı. Müəllimə, şagirdlər arasında konflikt olsun və yaxud da iş yoldaşlarınız arasında olan konflikt olsun, valideynin iclasında valideynlər arasında olan konflikt olsun, onların həll edilməsində köməklik göstərmək və yaxud da ki, ətraf mühiti düzgün şəkildə məlumatlandırmaq vəzifənizdir, yoxsa hüququnuzdur? Vəzifənizdir, bəli. Yaxşı. Bəs müəllimə, desək ki, sertifikatlaşdırmadan keçmək hüququnuzdur, yoxsa vəzifənizdir? Vəzifənizdir. Necə? Vəzifənizdir.
Vəzifənildir, bəli. Yaxşı, keyfiyyətli təhsil vermək. O da müəllimə vəzifədir. Müəllimənin vəzifəsi keyfiyyətli təhsil. Zeynəb, mən məsələsi bağlayıq. Bəli. Yaxşı. Sonra ixtisasınızı artırmaq necə? Öyrəndiklərinizi tətbiq etmək. Hüquq. Yox, vəzifədir. O da vəzifədir. O da vəzifədir. Yəni o mənim şəxsi işimdir də. Yəni o özümdə vəzifə deyil, axı o mənim hüququmdur. İstəyirəm hazırlaşaram, artıraram, istəyirəm artırmaram. Yox. İxtisasınızı artırmaq vəzifənizdir. Məsələn, deyim ki, nə deyim axı, təkmilləşdirmə olsa, təkmilləşdirmə yəni. Bax, ixtisasınızı artırırsınız, artırdığınız məsələn belə deyim də, müəllimə məktəbdə başqa bir belə deyim də, ibtidai sinif müəlliməsisiniz, amma ibtidai sinif müəlliməsi olduğunuz təqdirdə yuxarı siniflərdə sizə vermək istəyirlər, Azərbaycan dərslərini sizə verirlər. Və yaxud da ki, belə deyim də, əvvəllər rus dili müəllimləri bir sıra, bir müddət sonra ixtisas artırmaya getdilər. Yadınıza gəlir. Ondan sonra Azərbaycan ədəbiyyatı verdilər o. Həmin o ixtisasını artırmaq onun vəzifəsidir, yoxsa hüququdur? Əgər o özü istəyirsə, onun hüququ var, gedib onu artıra bilər. Yox, əgər məktəb tərəfindən deyilirsə, yox, istəyir, bəs mənim, istəyir axı, istəyir. Qanunsuz halda işləmək vəzifəsidir. Bəs deyirəm, ixtisasını artıq istədiyi, təhsil verənsə istədiyi halda söhbət gedir. Yaxşı, müəllimə kənar tərəfdə istəyir şagirdlərin şərəf və ləyaqətinin qorunmasını təmin etmək, istəyir valideynlərin, ətraf mühitin şərəf və ləyaqətinin qorunmasını təmin etmək hüquqdur, yoxsa vəzifədir? Vəzifədir. Bəs özünüzün şərəf və ləyaqətinə qorunmasına, hörmətlə yanaşılmasını tələb etmək hüquqdur, yoxsa vəzifədir? Hüquqdur mənim. Hüquqdur, bəli, hüquqdur. Yaxşı, bəs mənə deyin görək, müəllimə, bir sualıma da cavab verin. Məsələn, deyim ki, müəllimə, fakültətiv dərnək yazılıbdır, fakültətiv məşğələlər yazılıbdır, məşğələləri keçmək. Sizin hüququnuzdur, yoxsa vəzifənizdir? Vəzifəmdir. Vəzifənizdir, bəli, doğrudur müəllimə. Təşəkkür müəllimə, çox sağ olun sizə.